Ayfira, indi hardan bütün Azərbaycanı oyadırsan? Xəzərin sahilinde, bulvarın mərkəzindən. İşin gücün yoxdur sənin, sən bir kənara, bütün komandanı da özünlə aparırsan. Komanda qalsın bir kənara, hələ müğənləri də yığıb özümlə gətirmişəm. Xəzərin sahilində, yayın qızmar günəş altında, canlı ifalarla sizə Oyan Azərbaycan deyirik. Mən nə bilim sən kimsən, mən nə bilim sevgim sən, dünya dolu başdan başa. Mən nə bilim hardansan. Yenə yalan, yenə həsrət küləyi, soğurub aparır arzularımı. Öpsə qış, gəlsə bahar hər yerə, dönsə də arzular, ümidlər geriyə. Dağlarım buzu sevgim mənəriyə, erməzsən yenə sən. Sən ki tutmadın uzanan əlimi, bilə bilə sən ki tapdadın təmiz hislərimi. Gülə, gülə, sən ki duymadın sevginin dilini, sən ki olmadın anamın gəlini, tək tənha qal indi, sən ki olmadın anamın gəlini. Unudaram, unudaram sevgimi, unudaram hər şeyi. Unudaram, unudaram keçmişi, qoparıb ataram xatirələri. Ötsə qış, gəlsə bahar hər yerə, dönsə də arzular, ümidlər geriyə. Dağlarım buzu sevgim mənəriyə, erməzsən yenə sən. Sən ki tutmadın uzanan əlimi, bilə bilə sən ki tapdadın təmiz hislərimi. Gülə gülə sən ki duymadın sevginin dilini, sən ki olmadın anamın gəlini. Yan tökül yan indi, sən ki olmadın anamın gəlini. Öpsə qış, gəlsə bahar hər yerə, dönsə də arzular, ümidlər geriyə. Dağlarım buzu sevgim mənəriyə, erməzsən yenə sən. Sən ki tutmadın uzanan əlimi, bilə bilə sən ki tapdadın təmiz hislərimi. Gülə gülə sən ki duymadın sevginin dilini, sən ki olmadın anamın gəlini. Tək tənha qal indi, sən ki tutmadın uzanan əlimi. Bilə bilə sən ki tapdadın təmiz hislərimi. Gülə gülə sən ki duymadın sevginin dilini, sən ki olmadın anamın gəlini. Yan tökül yan indi, sən ki olmadın anamın gəlini. Ay, sabahınız xeyir bütün oyananlar. Səhəri oyanı bizimlə bərabər izləyirsinizsə, biz Bakının ən mərkəzi yerindəyik. Biz bulvarımızdayıq. Bulvar idarəsinə də buradan dərin təşəkkürümü bildirmək istəyirəm ki, biz Xəzər dənizinə daha yaxınıq və sizi də salamlamaq istəyirik. Əlbəttə ki, bugün bizimlə bərabər düz 3 saat Respublikamızın əməkdar artisti Nurlan Nəvrəsli olacaq. Təşəkkürlər, təşəkkürlər. Mən də salamlayıram sizi. Xəzər telekanalını bugünkü bu gözəl bir gündə Azərbaycanımızın gözəl paytaxtı olan Bakıda, Bakının Xəzərində, Xəzərin qoynunda gözəl bir verilişlə Firaxanım sizi salamlayıram və
və bizi izləyən tamaşaçılara sabahınız xeyir olsun. Odur ki, bu səhər hər kəsə əsl peşəkar musiqi göstərəcək, sənətkarlıq göstərəcək, özəllik göstərəcək və eyni zamanda dəyərli izləyicilərimiz, siz də bizimlə bərabərsinizsə, biz sizi Xəzər ailəsi olaraq daha da yaxın etmək istəyirik və Xəzər ailəsi Xəzərin lap mərkəzində. Həqiqətən bugün bizim bəxtimizdə nə gözəl küləkli, rüzgarlı havamız var. Şükür Allah, doğrudan da çox sərindir, həm də istidir, yay mövsümü gəlir inşallah. Hamı, bütün Azərbaycanda, Azərbaycanın gözəl məkanları var, gözəl məkanlarımız var, orada gedib istirahat eləyə bilərlər, istirahat eləsinlər. Və Xəzərimizin də gözəl suyu var da, gedib... Suyundan batsınlar, əmirsin. Mən gedirəm, çimirəm, hər zaman Xəzəri sevirəm, doğma dənizimizdir. Və eyni zamanda unutmuruq ki, təhlükəsizlik qaydalarında mütləq riayət etmək lazımdır. Uzağa üzməyə ehtiyac yoxdur. Elə hara gedirsiniz, Xəzərdə qalın, hara uzağa gedirsiniz. Xəzər ailəmiz sizi onsuz da həmişə salamlamağa hazırdır və sizi Xəzərə daha da yaxın etdik. Və ona görə də burdan elə bütün bulvar idarəsinə dərin təşəkkürünü bildirmək istəyirəm. Başda Elmir bəy olmaqla təşəkkür edirəm ki, bizim üçün burada çəkilişə bütün şəraiti yaratdı. Odur ki, biz də Oyan Azərbaycan olaraq, Xəzər ailəsi olaraq bütün işçi heyətimizlə bərabər sizin üçün düz 3 saatlıq özəl bir gün hazırlamışıq. Əlbəttə, saçma vizajıma görə xüsusi təşəkkürlərim olacaq Magura Beauty. Saçım üzərində Nərgiz, vizajım üzərində isə Nəzrin çalışdı. Hər iki xanıma dərin təşəkkürümü bildirmək istəyirəm. Geyinmə gəlincə isə bu günləri mən Las Vegas'danım, təşəkkür edirəm. Və ona görə də Las Vegas mağazasına da dərin təşəkkür edirəm. Bugün Xəzərə bizi daha yaxın elən. Bak, gördüyün kimi çimərlik geyimində artıq xanımlarımızı bura düzən Nurayza Collection-a dərin təşəkkür etmək istəyirəm ki, özəllik görmək istəyirsiniz. Hər hansı bir xüsusi aksesuar əldə etmək istəyirsinizsə, o zaman müraciət edə biləcəyiniz yeganə bir məkan var ki, bu da Nurayza Collection-dır. Müraciət edin, evinizi Xəzərə daha da yaxın edin. Biz isə davam edəcəyik, amma davamında, deyirəm, biraz gəl faydadan danışaq. Görək, insanlar üçün nə faydalıdır, nə yox. Mən əyləşə bilərəm. Sən əyləş. Mən isə bizim dəyərli İsmailı keçid eləyək və qeyd edim ki, bizim İsmail faydalı nə varsa sizə təqdim edir. Fayda var da. Yay mövsümündə qəbul etdiyimiz meyvələrdən biri də qarpızdır. Qarpız sərinləndirici meyvə olmaqla yanaşı, həm də insan orqanizmi üçün olduqca faydalıdır. Yayın vazgeçilməz təyamlarından biri də susuzluğumuzu yatıran şipşirin qarpızdır. O, həm də orqanizmdə təmizləyici funksiya daşıyır. Çünki qarpızın tərkibi 92% sudan və 6% şəkərdən ibarətdir. Bu səbəbdən o, böyrəklərin ən yaxın dostudur. Qarpız A, C vitaminlərinin və beta-karotinlərin mənbəyidir. Siz hələ bu şirin bostan meyvəsinin başqa nələri qadir olduğunu bilmirsiniz? O, həmçinin ürək xəstəliklərinə, xərçəngə, ağciyərə və yaşla əlaqədar görmə qabiliyyətinin pozulmasına qarşı müqavimət göstərir. Qarpız qan təzyiqinin normallaşmasına kömək edir. Artıq çəki problemləri olanlara bol-bol qarpız yemək tövsiyə olunur. Yay mövsümü zamanı tez-tez tərləyib itirdiyimiz maya və mineralların yenidən bərpa olunmasında qarpız kömək edir. Qarpız kimi onun qabığının da insan orqanizmi üçün çoxlu faydaları var. Belə ki, qarpız qabığı insanda olan hüceyrələrin yaşlanmasını dayandırır. Qarpız qabığı gözəlliyi üçün ən yararlı vasitələrdən biridir. Belə ki, onun tərkibində olan yararlı vitaminlər dərini sızanaqlardan təmizlənməsinə kömək edir. Günəş ləkələri üçün faydalı olan qarpız qabığından kulinariyada mürəbbə hazırlanır. Qarpız tumları insanın sinir sisteminə də müsbət təsir edir. Əsəbləri sakitləşdirir, yuxunu yaxşılaşdırır. Yaddaş problemindən əziyyət çəkənlərə gündə 2 dəfə qızardılmış qarpız tumundan istifadə etmələri tövsiyə olunur. Qarpız tumlarını qaynadıb içməyimiz orqanizmdə olan zəhərli toksinlərin atılmasına kömək edir. Unutmayın, yeməkdən dərhal sonra qarpız yemək mədədə həzm sistemini poza bilər. Qarpızı ac qarına yemək onda olan minerallardan maksimum şəkildə faydalanmağı təmin edir. Heç xəbərin yoxdur
Bizim Bakıda elə bir taksi var ki, qiymətləri ekonom, adı da ekonom. Bilirəm, xəbərim var, Xəbərim var, sənin var, əminim ki, dinləyicilərimizin yoxdur. Onda gəl onları məlumatlandırım və qeyd edim ki, Bakı şəhərində ekonom taksi var ki, Ulduz 9111. Qiymətləri ekonom, sürücülərinə isə söz ola bilməz. Bütün Bakını yox, bütün Azərbaycanı 5 parmağı kimi tanıyırlar. Bişirmək ilə aron yaxşıdır, yoxsa yemək ilə? Amma deyirlər ki, kişilərin əlinin duzu daha yaxşıdır. Daha çox yemək ilə aron yaxşıdır. Allah valideynlərin canı sağ eləsin, ölənlərə rəhmət eləsin. Ac olanda təbii ki, bütün yeməklərdən yeyirik də. Yəni. Daşdan yumuşaq nə varsa yeyirsən. Nazlı-qozlu deyirsən də, yəni. Nazlı deyirəm. Ona görə iynə giyinib ki, gözlərini görməyək. Yalan danışanda axı gözdən bilinir ona görə. Düz tapdın? Elədir, elədir. Elədir ki, var, hə dostlar? Hamımız onda yalancısız da, burada iynələrinizi taxıb oturmuşsuz. Bir tək səndən başqa. Ümumiyyətlə, bizim bugünkü qrupumuzun dəstənin adı eynək qrupudur. Mən də sizin olmağımız eynək. Sadəcə ola bilsin necə? Amma qardaşlarım, bugün çatdırmamışıq. Çatdıra bilməmişik, hamımız eynəyir. Bizə necə, topuş insanlar, biraz çəkidə artıq olan insanlar mehriban olur. Bax, ona görə də onlar yalan danışan olmalılar. Sən arıqlardan qoxu. Yaxşı görür, cəmanatın kişinin əzi topuşdur. Sən bir təqdim elə görə bugün bizim üçün kim çıxış eləyəcək? Ansamblimiz. Ansamblimiz Adil
sintezatorda müşahidə edir bizi. Vüqar zərb alətlərində. Mafiya nömrə 1, mafiya nömrə 2, ardı. Elşən Qarmonda. Sadə insan Elşən. Elşən Qarmondadır. Şəhriyar. Mafiya nömrə 3. Və ümumiyyətlə heç nə xəbəri olmayan Fuad qardaşımız orada sakitləşib. Zərb alətləri, bir də klavir sintezator alətində. Dostlarımızdır, sağ olsunlar, çox sağ olsunlar ki, vaxtlarından ayrıblar, gəliblər. Hələ bir gəlməzdilər də onlar. Qapılarını bir-bir gedib, qapılarını döyəcəkdim, ünvanlarını alandan sonra. Yəni, sizə bugün müqavilə imzalatmadılar bura gələndə ki, ünvanlı, maddi, telefonlu. Biləndə ki, Xəzər telekanalıdır, hamı məmnuniyyətlə dedilər ki, hamımız orada iştirak edəcəyik. Biləndə ki, Firada dedilər, aman al, o qız indi o qədər danışacaq, o qədər əks edəcək ki. Ya. Yox olmadı, hə? Yaxşı, sənin adı eşidəndə daha həvəsdir. Onu da gəlib bir-bir yoxlayacağım, də gəl, hamı həqiqətən də burada əyləşənlərin mənə qarşı bir-bir simpatiyası varsa, bir-bir əlinin duzunu biş-düşdü öyrənəcəm. Çünki deyirlər ki, bəylərin əlinin duzu daha yaxşıdır. Yoxlayacaq görək, çünki biz... Ağaların da əlinin duzu yaxşıdır. Kimin? Ağaların. Həri. Onda o zaman mütləq yoxlayacaq, amma hal-hazırda bizim Həmid biş-düşdü öz əlinin duzunu yoxlayır. Görək, bu səfər onun yeməyi duzdu, çıxacaq yoxsa istiyordu, bilmirəm. Onu bizə Həmid deyəcək. Hər yer yamyaşıl, hər yer göm-göy, dəniz qırağında dəniz məhsullarını yeməyin ayrı bir dadı var. Biş-düşə qonaqsız və yenə də Halikarnaz balıqçının profesional şef aşbazı Orxan buradadır. Sabahın xeyir. Hər vaxtın xeyir. Bugün dəniz qırağında deyəsən, elə dənizdən tutduqlarımızı yiyəcək. Bəli. Nədir burada? Burada mən kalmar görürəm, krivet görürəm, midə görürəm. Başqa nələr var? 8 ayaq. 8 ayaq. Ən çox sevdiyim 8 ayaqdır. Dəniz məhsullarından miksalat. Dəniz məhsullarından miksalat. Bura soya sosu gedir və bura gedir oyster sosu. Üstündə başqa yazılar var, amma mən bilirəm ki, bu sosların adı belədir. Başlayaq. Beni bile, beni bile, beni bile değil, asla sen kendini avuttun. Beni bile, beni bile, beni bile aşktan soğuttun. Deli bile, deli bile, deli bile veriyor senden daha iyi kararlar. Pomidor və kağı doğranıldı. Dəniz məhsullarını kəryağını qızardırıq. Kəryağını da qızardırıq. Sosu krevetka bişərkən, yəni dəniz məhsulları bişərkən əlavə olundu. Bu cür salat hazırladıq və sonunda üstünə oyster sosu. Tam ortasında. Deli bile, deli bile, deli bile veriyor senden daha iyi kararlar. Bugün dəniz məhsullarından mix salat hazır etdi sizə. Orxan, sənə təşəkkürümü bildirirəm. Şef usta, Halikarnaz balıqçıdır. Yenə də bizi təəccübləndirdi. Hal-hazırda elə o salatın dadına baxacağım, görün nə dadır. Və məndən çox təbii ki, bunu Musa gözləyir. Musaya da payı çatacaq. Beni bile, beni bile, beni bile değil, asla sen kendini avuttun. Beni bile, beni bile, beni bile aşktan soğuttun. Bugün yenə də ləziz yemək hazırladıq sizin üçün, elə dəniz qırağında dəniz məhsulları əla gedir. Siz də daim ləzzətli yeməklərlə qonaqlarınızı və evdə sizlərinizi təcrübələndirmək istəyirsinizsə, biş-düşə qonaq gəlin. Gecələri, gecələr qaralıq olsa da
qayıtmaram öz yolumdan yorulmaram inadımdan gündüzlərim gecə olsa da Səni harda gördüm bilmem Səni harda sevdim bilmem Səni harda izlədim Səni harda gözlədim Səni harda aradım Səni bir də istədim görəm Axtarıram gündüzləri Axtarıram gecələri Gecələr qaralı olsa da Qayıtmaram öz yolumdan Yorulmaram inadımdan Gündüzlərim gecə olsa da Səni harda gördüm bilməm, səni harda sevdim bilməm, səni harda izlədim, səni harda gözlədim, səni harda aradım, səni bir də istədim görəm. Ulduzlu gecələrdə, mən nə bilim sən kimsən, mən nə bilim sevgim sən, dünya dolu başdan başa. Mən nə bilim haradasan, mən nə bilim hansısan, axtarıram səhər axşam. Sən kimsən, mən nə bilim sevgimsən Dünya dolu başdan başa Mən nə bilim haradasan Mən nə bilim hansısan Axtarıram səhər axşam Tükənməyən uzun yollar Çıxılmayan uca dağlar Qaralmayan üfüm olsa da Çəkilmərəm öz yolumdan Əl çəkmərəm inadımdan Bütün aləm qarşı olsa da Səni harda gördüm bilməm, səni harda sevdim bilməm, səni harda izlədim, səni harda gözlədim, səni harda aradım, səni bir də istədim görəm. Ulduzlu gecələrdə, mən nə bilim sən kimsən, mən nə bilim sevgim sən, dünya dolu başdan başa. Mən nə bilim hardasan, mən nə bilim hansısan, axtarıram səhər axşam. Sən kimsən, mən nə bilim sevgimsən Dünyalı başdan başa Mən nə bilim haradasan, mən nə bilim hansısan Axtararam səhər axşam Sən kimsən, mən nə bilim sevgimsən Dünya dolu başdan başa Mən nə bilim sevgimsən, mən nə bilim hansısan Axtarıram səhər axşam Mən nə bilim sən kimsən, mən nə bilim sevgimsən Dünya dolu başdan başa Mən nə bilim haradasan, mən nə bilim hansısan Axtarıram səhər axşam Nurlan, deyirəm çox axtarma. Axtarıb tapandan sonra isə o gəlinin cerceiz məqamı var ha. Bax o cerceizləri isə 19-20 yük daşıma xidmətinə etibar et. Etibar et ki, onlara etibar olunan yükə heç vaxt xəyanət etmirlər və əlbəttə ki, istədiyiniz məkana, istədiyiniz anda tam təhlükəsiz şəraitdə aparırlar. 19-20 istənilən mobil operatordan, istənilən mobil telefondan və ev nömrələrindən yığmaq tam ödənişsizdir. Şəhərin ən ekonom və lüks yük daşıma xidməti 19-20 sizin istifadənizdədir. Kiçik və iri həcmli yüklərin daşınması, ev və ofislərin köçürülməsi, hətta yüklərin qablaşdırılması belə həyata keçirilir. Usta xidməti, mebel ustası, santexnik, elektrik, əlavə içi qüvvəsi, inşaat materiallarının daşınması, universal qaldırıcı platforma və ən nəhayət təmizlik xidməti də sizə təklif olunur. Bütün mobil operatorlardan 19-20 nömrəsinə zəng edərək məlumat əldə edə bilərsiniz. Yük sizdən, qayğı bizdən. İnşallah sizdə balaca evdə cücələr var da, düzdürmü? İndi sənin yoxdur, qaqaşların var. Nə qədərdir, sayını dəqiq yadında qalıb, yoxsa unutursan artıq? 6-dır. Adlarını bilirsən? Hə, bilirəm. Say görək başdan axı. Böyükdən kiçiyə? Arada heç kim buraxmayın inciməsinə. Mirşah, Sevda, Nailə, Mirəhət, Heç. Bir dənə də iradə. Hə, bir dənə də iradən belə qəribədir. O tezə olub da bu yaxınlarda, ona görə gəlir. Allah saxlasın. Amma bilirsən, evdə balacalar varsa, onların bəzən elə məqamları olur ki, onları valideynlər olmasa balacalar bilməlidir. Sizin balacalar nə bilir? Mikrofon əlini alıb oxuyur da yəqin ki. Bütün balaları Allah saxlasın. Valideynlərini can sağlığı versin ki, onları böyüdüb başa çatdırıb, inşallah xeyir işlərini eləsinlər. Hamısı bizim balalarımızdır.
Sualı bir də təkrarlayın, zəhmət olmasa. Balalarımız görəsən bizim nə bilir, nə bilmir. Bilmirsənsə, onda o zaman gəl izləyək görək ki, bax sən valideyn. Mən nə bilim? Sən valideyn deyilsin axı. Təzə bir mahnım var, ola bilər. Ola bilər. Ha, onu oxuyaram sizin üçün istəsəz. Ola bilər ki, valideyn olacaqsan. Ola bilər. Niyə də yox? Onda o zaman Kafiyenə Səkinənin təqdimatında izləyirik balalar bilirmini. Daha sonra isə Respublikamızın əməkdar artisti Nurlan Növrəslidən ola bilər gələcək. Çox dadlı şirniyyatlar var, yemək istəmirsən? İstəyirəm. Bu şirniyyatları kim hazırladı Kafiyə? Bu şirniyyatları bax elə bu balaca balalar. Bəs bizi izləyən balalar bilirmi ki, bu şirniyyatları necə hazırlamaq lazımdır? Şirniyyat dadlı olması ilə yanaşı həmçinin orqanizmə lazım olan qidalardandır. Orqanizm enerjisiz yaşaya bilməz. Şirniyyatın tərkibində olan şəkər isə enerji ehtiyatını qarşılayan vasitələrdən biridir. Dostlar, amma şirniyyat məhsullarına nəzarətsiz şəkildə istifadə etsəniz, immun çatışmazlığına səbəb olacaq. Çox yeməmək şərti ilə evdə istədiyiniz formada müxtəlif fiqurlarla şirniyyat hazırlaya bilərsiniz. İndi isə diqqətli olun, Pərdə xanım bizə şirniyyat hazırlamaqda kömək edəcək. Sizinlə bu günlərim şokoladlı peçeniya hazırlayacaq. Şokoladlı peçeniya hazırlamaq üçün bizə lazım olan ilk öncə ərzaqları deyək. 1 stakan duru yağ, 1 stakan qatıq. 2 yumurta və 1 stakan pesok və aparacağı qədər unla qarışdıracaq və bizim xəmirimiz hazır olacaq. Bunu döküb xəmir yapışmasın deyə daha rahat götürə bilək və başlayacaq bunu yaymağa. Şirniyyat hazırlamağın ən maraqlı məqamı isə xəmir hazır olduqdan sonra başlayır. Belə ki, xəmiri müxtəlif fiqurlar vasitəsilə istədiyiniz formaya salıb, eyni zamanda öz zövqünüzə görə bəzəyə bilərsiniz. İndi isə şirniyyatımızı bişməsi üçün sobaya qoyaq. Hazır olması üçün isə təxminən 20 dəqiqəyə qədər gözləməliyik. Bəlkə bu müddətdə biraz balaca dostlarımızla söhbətləşək. Uşaqlar, mən acmışam, yəni peçeniyələr bişmir. Yox. Siz də acmısınız? Hə. Kafiyə, indi biz nəyi gözləyirik? Bilmirsən, peçeniyələrimiz sobadadır. 20 dəqiqə gözləməliyik ki, bişsinlər. Biz də acmışıq. Uşaqlar, hazırladığınız şirniyyatları tanıyırsınız? Hə. Şokoladda. Hə? Öz şirniyyatınızı bişəndə tanıyacaqsınız, hansı sizin? Hə. Məsələn, sən nə hazırlamışdın? Mən ayı. Bəs sən? Mən çəpələk. Çəpələk. Mən də ayı hazırlamışdım. İndi hardan bilək ki, orada sənin ayın hansıdır, mənim ayım hansıdır? Hə. Olsun. Necə tanıyacaq? Kim yaxşı bişiribsə, mən özünə götürər. Mən yaxşı bişirmişəm. Hə? Onda bişsin görək, hansı sənindir, hansı mənimdir. Mən biləcəm aslında. Pardon, biləcəksən? Biləcəm. Nədən məsələn? Hansı topqaya qoymuşam, bilək. Kafiyə, deyəsən artıq şirniyyatımız da bişib. Səkinə Sofiyeva, Kafiyə Oruç, Musa Vladimir. Səkinə, bizə şirniyyat qalmadı. Getdi.
gətirəcək bir görüşəm. İnan mənə, inan sözümə, inan həsrət sona yetər. Titredi ala bilər, ala bilər, gözlər görüşdü, ala bilər, ürək döyündü, ala bilər, qəlbim dedi ala bilər. Titredi ala bilər, ala bilər, gözlər görüşdü, ala bilər, ürək döyündü, ala bilər, qəlbim dedi ala bilər. Ala bilər, günlər ötüşdü, ala bilər, bir də görüşdü, ala bilər, qəlb titredi ala bilər. Ala bilər, gözlər görüşdü, ala bilər, ürək döyündü, ala bilər, qəlbim dedi. Bilər ki, səninlə görüşüm ola bilər, əgər sən Yuva Mobiliyə getsən və biz səninlə o görüşdüyümüz məkan Yuva Mobiliyə də başlatsa. Ola bilər. Ola bilər, çünki Yuva Mobiliyə sizə düz 24 ay ərzində bütün mebillərə faizsiz kredit 1, banka getmədən yerində rəsmiləşdirmə 2, zamin tələb olunmadan 3 istədiyiniz mebili verir. Bundan gözəl nə ola bilər? Bəs ola bilər ki, mahnı xoşunuza gəldi. Mahnı ki, ürəyim getdi. Ola bilməz, amma xoşunuza gəldi. Ürəyim getdi. Amma Yuva Mobiliyanın da özəl bir çarxı var ki, harada ki səni Panamaya apara bilərik. Aha. Getdi bir Panamaya deyə gəlir. Yuva Mobiliyada möhtəşəm kampaniya başladı. Yataq dəstri nağdalana qonaq dəsti hədiyyə. Divan dəstri nağdalana isə televizor və ya kondisioner hədiyyə. Bir otağın pərdəsini alana, ikinci otağın pərdəsi hədiyyə. Üstəlik mağazalarımızda istədiyiniz mebelləri və pərdələri faizsiz, zaminsiz, arayışsız, banka getmədən 24 aya qədər hissəyə ödəməklə əldə edə bilərsiniz. Bu fürsət hər zaman ələ düşmür. Elə indi zəng vurun. Telefon 055-603-4462. Yuvan Mobilya. Həyat Yuvan Mobilyadan başlayır. Mahnını yeni yazmışsan, ilk dəfədir bizdə oxudun, düzdür mü? Bəli, bəli. Mahnını, dəfə... sözləri, bəstəkarı, bir təşəkkür eləyək onlara. Sözləri Respublikamızda əməkdar artisti, böyük qardaşım Şahin Növrəslinindir. Yox, musiqisi, üzr istəyirəm. Qozalmışam, axır vaxtlar yerlərini səhv salıram. Sözləri isə dostumuz Ziya Fazilin. Biz yəni bu kollektivlə, yəni ilk gündən Şahinin bəstələri və Ziya Fazilin sözlərində mahnılarımız olub. Sənki mahnısı da həmən komandanın çalışmasıdır. Bu gün də çox uzun müddət keçdi ki, təzə mahnı yox idi. Bu yaxınlarda bu mahnını Tural Yusubov aranjman edib. Alek dostumuz o Sviceniyasını eləyib. Yəni, ilk olaraq sizdə ifa elədi ki, bir həm də qulaq asa görə necə səslənir? Yayın kiti deyə bilərik buna, yoxsa yox? Nə deyə bilərik? Yayın kiti deyə bilərik. Yəqin ki? Deyə bilərik də, yəqin ki. Əlbəttə ki. Niyə? Çünki həqiqətən də insanın damarına düşür, insan rəqs etmək istəyir və yayda kim mahnı bilir? Mahnı da elə ola bilərdi də, yəqin ki. Ola bilər, niyə də yox? Kim harada gəldi görə bilər və iş ondadır ki, nəyi çox sevirəm, nəyi çox bəyənirəm. Yay ərəfəsində hər hansı bir musiqi olursa, özəl bir musiqi, insan damarına düşür. Bu düşdü, amma bu mahnı yazan zaman, ifa edən zaman işə düşməmisən? Bu mahnı elə istəyir inşallah işə salaq və yay ayında buna bir görüntü də çəkək. İndi... Klip çəkdiyi də sən üçün. Hələ, dəniz qırağındadır, ona görə də gözəl səsləndi məncə, inşallah görəkdən. Sən onu gərək bizim Vasifəyə müraciət eləyərdin. Bizim Vasif insanı elə işə salır ki, əminəm ki, bu ola biləri də elə bir işə salacaq ki, aman Allah, bilmirəm, yaxşı olacaq olsa ola biz, onu gəl Vasifədən öyrənək. Vasifə ilə bərabər işə düşdük. İşə düşdüyü efirdədir, amma bu dəfə işə salan mən yox, bizim Orxan olacaq. Salam Orxan. Salam. Hazırsan? Hazıram, bugün başqa sənin işi əlindən alacağım, cəmaatı işə özüm salacağım. Niyə də yox deməyəcəm, işə salacağım cəmaatı. Elə isə başlayaq.
qatiyyat. Çalışdığımız qədər kömək edirik. Yəni yol keçmək məsələn əsas bununla qarşılaşıram. Marşrutda mindirmişəm. Mən metro istəyir, metroya aparmışıq. Yəni evinə ünvanını çaparmışıq. Zəhmət olmaz sizə. Yox, yox. Əziyyət olmaz. Yox, yox, belə. 10 at. Ah. Dəhşət isti var. Necə? Məndə anadan gəlmədi. Aha, ha. Bir xahiş edə bilərim sizə? Mən yüküm ağırdı biraz, kömək edə bilərsiniz. Yəni, belə gedim biraz. Eləyə bilərsiniz. Mən mənəvi kömək eləmişəm, oturmuşam, onların söhbət eləmişəm. Əgər həyatdan küsü bilərsə, nədirsə belə. Oturub onlarla psixoloji söhbət eləmişəm. Cəmiyyətimiz çox diqqətlidir, həqiqətən də bu mövzuya qarşı. Bugünü işə düşdü, insanları işə salmaqda, işini bitirdi. Gələn işə düşdüyü də görüşərik. Hələlik! Həsrətinlə xəyallara dalaram, sevgilim, yadıma düşürsən belə, sənin baxışın bulut kimidir, kiminsə qəlbinə yağırsan yenə. Meyləyim çıxmırsan xəyallarımdan, mən öz özümdən alıb gedirsən. Günəşdə, ayda, ulduzda dəyişir, göyü əsrətilə silkələyirsən. Neyləyim çıxmırsan xəyallarımdan, məni öz özümdən alıb gedirsən. Günəşdə, ayda, ulduzda dəyişir, göyü əsrətinə silkələyirsən. Göyü əsrətinə silkələyirsən. Yoluna göz dikib güllər, çiçəklər ağlayır, saralır gözlərim kimi, başına yağışlar ələnir, dəndən ələnir, müqəddəs sözlərim kimi. Deyiləyim çıxmırsan xəyallarımdan, mən öz özümdən alıb gedirsən. Günəşdə, ayda, ulduzda dəyişir, göyü əsrətinlə silkələyirsən. Beyləyim çıxmırsan xəyallarımdan, mən öz özümdən alıb gedirsən. Günəşdə, ayda, ulduzda dəyişir, göyü əsrətinlə silkələyirsən. Silkələyirsən. Qayıt söyləyirəm sevgilim sənə, onsuz da sən məndən qorxmayacaqsan. Biraz gec qayıtsan deyirəm sənə, məni öz yerimdə tapmayacaqsan. Qayıt söyləyirəm sevgilim sənə, onsuz da sən məndən qorxmayacaqsan. Biraz gec qayıtsan deyirəm sənə, məni öz yerimdə tapmayacaqsan.
olacaksan, məni öz yerimdə tapmayacaksan. Gec qayıtsam deyirəm sənə, mən öz yerimdə tapmayacaqsan. Qayıt söyləyirəm sevgilim sənə, onsuz desəm məndən qopmayacaqsan. Biraz gec qayıtsam deyirəm sənə, mən öz yerimdə tapmayacaqsan. Məni öz yerimdə tapmayacaqsan. Nə gözəl mahnıdır bu. Kədərləndiniz? Kədərlənmədim, biraz duyğusallandım. Da bizim dostumuz Rüstəm Zeynallının musiqisi, Cəlal Qurbanovun sözlərinə. Wow. Qayıt sevgilim. Bu, belə gözəl verilişlər olanda belə gözəl mahnılar oxuyuruq da. Süper, bizə özü düşdü yerinə, Xəzərdə. Təşəkkürlər. Dənizin səsi oradan gəlir, küləyin rüzgarı buradan vurur və bu cür özəl bir mahnı. Amma sənə bir şad xəbərim var, əgər sən də premier klasa getməsən, oradan evlər alış-veriş etməsəz, evlərdən də heç kəsə qalmayacaq. Bax, o zaman deyəcəksən ki, sevgilim, haradasan sən, gəl, gəl. Çünki premier klasda hal-hazırda gözəl endirimli evlər var. Bu hələ harasıdır? Premier klasda premium insanlar üçündür evlər. 24 saat işıq, 24 saat su, 24 saat kamera nəzarəti, 2 mərtəbə 2 evdən, 4 blokdan, 18 mərtəbədən ibarət evləri var. 2 otaqlı, 3 otaqlı və 4 otaqlı mənzillər. Yalnız və yalnız premium klasda. Gedin alın, daha sonra deməyin, ha, gecikdim. Mənzil almaq istəyənlər, diqqətiniz bizdə olsun. Gələcəyinizə yatırım kampaniyasına start verməniz haqqında düşünməyinizə artıq ehtiyac yoxdur. Büdcənizə uyğun təmirli və təmirsiz dəniz mənzərəli mənzillər sizin öhdənizə buraxılıb. Münasib qiymət, misilsiz keyfiyyət, əlverişli mövqədə yerləşən mənzil axtarırsınızsa, doğru ünvandasınız. Siz sadəcə istəyin. Premier Class gerçəkləşdirsin. Nurlan, hələ də o elektrik rəngli göy maşındasın. Bəli, bəli. Mənim sevdiyim, bəyəndiyim, hələ əlindən almaq istədiyim. Hələ də ki, 3-cü ildir də. Hətta sənə acıq, mən o vaxtı yaşıl maşını sürürdüm. Aha. Sənə acıq, getdim özümə elə sənin maşının rəngində bir dənə maşını aldım. Ay Allah, göm göy rəngində, vuruldum o göy rəngə. Çox sağ olun, çox sağ olun. Nə bilim, mən də qara olub qabaqki maşınım. Biraz bezdim qara rəngindən. Deyirəm, dəyişək maşınlarımızı. Dəyişək. Mənki biraz balacadır ya, qadın üçün. İndi bax da. Yəni o rəng nə fərqi var? Balacası yoxsa böyüyü? Özə maşının arxasına yazmışam ki, mən böyüyəndə cip olacağam. Vaxtı gəlib çatıb da məncə böyüməyin, yox. Adam qohum olar, baxıl olar. Yəni demir, açarları atmışam oraya, götür get. Götür get, ya. Sənin açarını. Ara yersin, çəkilişdir. Hə, hələ çəkilişdir. Oy, get, get, get. Mənə deyir ki, filan yerə gedərsən. İndi deyir, özüm gedim, ara geysən. Tamam, sənə görə gəlib, bura çəkilişdir. Biz davam edirik. Oyan Azərbaycan. Amma sən bilməlisən ki, bu dəqiqə meqapolisdə nələr baş verir. İstərsən, insan sükan arxasında olur, insan gündəmdən məlumatlı olmalıdır. Əgər bununla bizi bağlı əlbəttə bir çox radiolarımız xəbərlərdə məlumat verirsə, TV-də biz xəbərlərdə məlumatlandırırıqsa, bizim Sevişka Meqapolis deyərik, ona belə fərqli yanaşır. Yəni, biz xəbəri xəbər formatda təqdim etmirik. Biz xəbəri biraz əyləncəli formatda təqdim edirik. Gəlin görək, bu səfər Meqapolisdə nələr baş verir Sevişkamızın gözü ilə. Ətirlərin yadigarı olan ətirli təndir çörəyinin dadı duzu başqa olur. Həm qışın soyuğunda, həm də yayın qızmar istisində də təndir çörəyi alanlar çox olur. Bəs gəlin görək, ləzzətlə dadığımız təndir çörəyi əslində hansı şəraitdə və hansı üsulda hazırlanmalıdır? Öncə xəmir yoğrulur, təndir odunla qalanır. Xəmir kündələri əldə yayılaraq təndirə yapışdırılır. Hər kəsin asanlıqla dada bildiyi təndir çörəyini bişirmək heç də asan deyil. Ən əsası isə təndir çörəyinin düzgün və gigiyenik baxımdan təmiz bişirilmə qaydalarına mütləq əməl olunmalıdır. Bəzi şəhər və bölgələrdə fəaliyyət göstərən təndirxanalara nəzər saldıqda isə gigiyena qaydalarına tam şəkildə əməl olunmadığının şahidi oluruq. Təndir çörəyi bişirənlər isə bunun tam əksini söyləyirlər.
təmizlik lazımdır. Biz səhər gələr kimi mütləq birinci təmizlik işinə baxırıq. Təmizliyimizi görürük, hamısını, necə lazımdır. Sonra başlayırıq xəmirimiz gələnə kimi, işlərimizi qutarana sonra başlayırıq yapmağa, çörəyimizi pişirməyə. Bəs çörək pişirərkən əlcəklərdən istifadə edirsinizmi? Əlbəttə, əlcəksiz olmaz. Əlcəyimiz də yaxşıdır, alırıq, həmişə tez-tez dəyişirik. Mütəxəssislər bəzi təndirxanalardakı şəraitin çörək pişirmək üçün əlverişli olmadığını əsas gətirərək, orada bişirilən çörəyi alarkən diqqətli olmağı tövsiyə edirlər. İlkin növbədə hal-hazırda əgər söhbət gedir ki, deməli yol kənarlarında bişirilən təndir çörəklərdən, ümumiyyətlə Dövlət Sanitariya Xidməti orqanı həmin yerlərdən vətəndaşların çörək alması məqsədə uyğun saymır. Çünki həmin təndir çörəkləri bişirilən yerlər antisanitar şəraitdə, axar sular yoxdur, kanalizasiya axıntı yerləri yoxdur. Və eyni zamanda xəmirin yoğrulması və yetişdirilməsi üçün heç bir şərait yoxdur. Bütün deməli həmin təndir çörəyin bişirilməsi bir yəni primitiv qaydada hazırlanmış bir sahədə aparılır ki, bu da əlbəttə yol verilməzdir. Ancaq buna baxmayaraq təndir çörəyinin alıcıları da çoxdur. Alıcılar isə aldıqları təndir çörəyinin təmizliyinə əmindirlər. Təmizliyinə inanıram. Məni qan eləyir, ona görə alır. Mən həmişə alıram təndir çörəyi, çox dadlı, ləzzətlidir, yumşaqdır. Həmin bu çörəyi aldığım yerə də fikir verirəm, baxıram, həmişə təmiz saxlayırlar, xanımın üstü, paltarı da təmiz olur həmişə. Çox gözəl bişirirlər, təmiz bişirirlər, təmiz şəraitdə bişən çörəkdir, xoşumuza gəlir, ona görə də alırıq. Gigiyenik baxımdan təmiz olmayan şəraitdə bişirilən təndir çörəkləri insan orqanizmində müxtəlif xəstəliklər yarada bilər. Məhz bunun üçün mütəxəssislər də təmiz və gigiyenik olmayan məhsulların istifadəsini düzgün hesab etmirlər. Gigiyena bizə hər zaman lazımdır, nəinki çörək məhsullarında hazırlanmasında. Bütün qida məhsullarında vacibdir. Çörək daha çox istifadə elədiyimiz üçün çörəyin də pişirilməsi, daşınması və istifadəsi saxlanma qaydalarına ciddi riayət olunmalıdır. Sağlamlığımız üçün keyfiyyətli və təmiz şəraitdə bişirilən qida məhsulları ilə qidalanmağımız vacibdir. Odur ki, gəlin hər şeydən əvvəl sağlamlığımızı düşünək. Tell me.
gəzən gözəllər, toyda maharda süzən gözəllər, ikisi bir moyda gəzən gözəllər, toyda maharda süzən gözəllər, hər sözə bir söz düzən gözəllər, adı dillərdə gəzən gözəllər, hər sözə bir söz düzən gözəllər, adı dillərdə gəzən gözəllər. Ey mala çıxdım gördüm yar gəlir, dağlar maralı yomara gəlir, dağlar maralı yomara gəlir, başına ördüm xaraşon gəlir, yanağı üstə qaraxan gəlir, başına ördüm xaraşon gəlir, yanağı üstə qaraxan gəlir. Gərəkdəsin sözün düz üzə, aşıqlar kimi duran üz üzə, aşıq gərəkdəsin sözün düz üzə, aşıqlar kimi duran üz üzə, örüklü saçlar tökülsün üzə, hərdən bir üzdə dəysin üz üzə, örüklü saçlar tökülsün üzə, hərdən bir üzdə dəysin üz üzə. Yar qurban olum, içdim qaldı yarısı, yar qurban olum, stəkanın sarısı, yar qurban olum, içdim qaldı yarısı, yar qurban olum, gedin de yarım ay, yar qurban olum, gəlsin gecə yarısı ay, yar qurban olum, gedin de yarım ay, yar qurban olum, gəlsin gecə yarısı ay, yar qurban olum, yar qurban, yar qurban, yar qurban olum. Yara qurban, yara qurban, yara qurban olum, gedin deyin yarım ay, yara qurban olum, gəlsin gecə yarısı ay, yara qurban olum, gedin deyin yarım ay, yara qurban olum, gəlsin gecə yarısı ay, yara qurban olum. Yara qurban olum, stəkanın qırılsın, yara qurban olum, çayın yerə tökülsün, yara qurban olum, sizin bağın meyvəsi yar, yara qurban olum, bizim bağa tökülsün ay, yara qurban olum, sizin bağın meyvəsi yar, yara qurban olum, bizim bağa tökülsün ay, yara qurban olum, yara qurban, yara qurban, yara qurban olum. Yana qurban olum, bizim bağa tökülsün ay, yana qurban olum, sizin bağın meyvəsi yar, yana qurban olum, bizim bağa tökülsün ay, yana qurban olum. Əlim bu çal kəsimdir, dəstə bu çal kəsimdir, əlim bu çal kəsimdir, dəstə bu çal kəsimdir. Yağ getirin yağlıya, dəsmal getir bağlıya, yağ getirin yağlıya, dəsmal getir bağlıya, dəsmal nə boynunda, nə vəşir may yolunda, dəsmal nə boynunda, nə vəşir may yolunda, Şirvan yolu mil bağlar, dəstə dəstə gül bağlar, Şirvan yolu mil bağlar, dəstə dəstə gül bağlar, o gülüm biri düzeydim, tellərlə düzeydim, o gülüm biri düzeydim, tellərlə düzeydim, subayların toyunda sındıra süzeydim, subayların toyunda sındıra sındıra süzeydim, subayların toyunda sındıra sındıra süzeydim, subayların toyunda sındıra sındıra süzeydim. Deyirəm ki, deyirəm ki, sən inşallah o gün olsun bu subaylığın daşını atasan. Bir sənin toyunda gəlir sındıra sındıra oynayaq. Bir gəlim sındıra sındıra oynayayım bir. Bir dənə 91, 11-dən kartej düzəldim 2. Yığım ekonom taksiləri bir-birin ardınca gəlim sənin toyuva. Gəl, gəl. Yaxşı fikirdir ya, kartej eyni maşınlardan.
Mən o vaxta can keçərəm, işləyərəm orada səni aparmaq. Hələ bu günə qədər heç kimin kartıcı Ulduz 9111 ilə birlikdə olmayıb. Bax, bu da gözəl bir imkan. Ulduz 9111 eyni zamanda da sizin toy kartıcınız da ola bilər. Subaylar olsun. Olsun. Deyirəm ki, bu il yeniliklər 2017-də nə gələcək? Bu mahnı oldu, ola biləri bildik. Daha nələr var, əməkdar artist? Nələr olacaq, yoxsa nələr oldu? Olacaq. Hə, olacaq. Onu açmayacaqsan ki, deyəcəksən sir qalsın. Yox, inşallah da, inşallah ki, bir ildə ömrümüzün üstünə gəlir, yaşımızın üstünə gəlir. Həyat gedir, davam eləyir. Uşaqlar böyüyür. Səninkilər əli yoxdur böyüməyə, qardaşınkilər böyüyür. Fərqi nədir mənimkilər, yoxsa qardaşımkilər? Bəlkə səndən toy gözləyirik. Hə, toy var, iki dənə yazdırmışıq uşaqlarla. Maraqlısı bilirsiniz nədir dostlar? O, Ramazan ayından sonra. Özü simpatikin oğlan. Üstəlik yaşıl göz. Yəni bu da o belə gözəlliyinə bir bağlıca belə gözəlliyi gətirir. Özü ki nazdı. Maşallah, nazdı qəmzəli. Hələ bu qalsın bir kənara. Biraz ağır xasiyyəti də var arada bir. Adam döyməyində işitmişəm. Hisslənəndə əlini alır çubuğunu. Bəlkə ona görə gəlmirlər, hə? Nə deyirsən? Heç nə. Güldürürsən mənə, əslində biraz güldüm. Balaxanadan tapmadın üç kimi. Balaxanlarda o qədər qızlar var, kənddə o qədər qızlar var. Yox, maşallah qız çoxdur. Oğlan da çoxdur. Amma seçim etməyə çox seçimcil oğlandı. Ya. Allah xoşbəxt eləsin. 100 dəfə ölçüb, bir dəfə biçəcək. Keçək atalar sözünə. Keçək atalar sözünə, niyə də yox. Amma bir dənə sözü deyəcəm ki, əgər işlədə indi toy eləməyi planlaşdın, o gecəyiz ki, məqamı gələcək, sən onu özünə əziyyət çəkmə. Sən mənə tapışır, mən də dəyərli dostum 19-20-yə tapışırım. Ümumiyyətlə, mən toy günümü dostlarıma həval edəcəm. Özünə işlə eləməyəcəm. Özüm işlə eləməyəcəm. Tazabəy kimi oturacağam. Əsli Təzəbəy. Ay, ay. Təzəbəy qoy, bəlkü üstündə otursun. Bizim isə o yükümüz olacaq. Dostlar özləri də belə deyirlər. Dostlar özləri deyirlər ki, yəni sən subayların, dostların, qardaşların toyunda iştirak eləmirsən. Sən öz toyunda istirahat elə. Yaxşı dostlar var, o dostlardan bir ikisini də bizim bir tərəfə göndərəsən. Xəzərdə onlara mütləq ehtiyac olacaq. O qədər işimiz var ki, kömək eləyəsin. Nə olar ki? Əl-ələ verib bir iş görəcəyik, ortalığa çıxaracaq. Amma əgər siz də hər hansı bir dostunuz yoxdursa, əziyyət çəkirsinizsə, icazə verin bizim dəyərli dostumuz 19-20 sizin yaxın dostunuz olsun. Bütün yüklərinizi daşısın. Şəhərin ən ekonom və lüks yükdaşıma xidməti 19-20 sizin istifadənizdədir. Kiçik və iri həcmli yüklərin daşınması, ev və ofislərin köçürülməsi, hətta yüklərin qablaşdırılması belə həyata keçirilir. Usta xidməti, mebel ustası, santexnik, elektrik, əlavə içi qüvvəsi, inşaat materiallarının daşınması, universal qaldırıcı platforma və ən nəhayət təmizlik xidməti də sizə təklif olunur. Bütün mobil operatorlardan 1920 nömrəsinə zəng edərək məlumat əldə edə bilərsiniz. Yük sizdən, qayğı bizdən. Arzularım, yuxularım, bəzək, bəzək, naxış, naxış. Gözü qara, qəşən qız, gözün mənə tanış. Məni qovar, məni tutar bu gizli baxış. Mən sənə neylədim, nə dediyim, nə söylədim. Yol kəsmədim, belə söz atmadım. Acıladın, incittin dağlar. Gül üzülər solar, yağmasa yaz yağışı. Gül üzü güneşə boylanar. Gül üzü durular, yaz yağışı yox olar. Bir kıza bir olan
Acılama məni Arzularım, duyğularım Aydan, arı, sudan, duru Suyu şirin, qəşən qız Sözlərinlə acı Qapıları düyünləmiş Sevgi açar Acıladım, incittim dağlar Gül üzüler solar Yanmasa yaz yağışın Gül üzülü neşe Oralar Gül üzülü dolar Yaz yağışı yok olar Bir kısa bir olan Vurlar Üzülər solar Yağmasa yaz yağışı Gül üzüdür nəşə Boylanar Gül üzüdür olar Yaz yağışı yox olar Bir kısa bir olan Vurlar Ay, super, həqiqətən də. Bir sənə düşünürəm, sənin çox gözəl bəzən özün boğazların var ki, hətta bəzən düşünürəm ki, bizim sizin ümumiyyətlə ailəniz çox yaradıcıdır, istedadlardır. Təşəkkür Maşallah, Allah o ananın əllərindən öpürəm ki, 4 istedad dünyaya gətirib. Düzdür, nəslinizdə də var. Yəni, nəsildən kökdən gələn bir ot kökü üstə bitər. Yəni, mütləq olaraq da belə olmalıydı. Amma maraqlısı budur ki, sən bəzən indiki gənclərin nəbzini tutursan və istedadlı peşəkar sənət göstərirsən. Təşəkkür edirəm sizə, çox sağ olun. Allah sizin də valideynlərə can sağlığı versin. Deməli, başqa ixtiyarımız yoxdur bizim, başqa cür ola da bilməz. Çünki uşaq yaşlarından bizi valideynlərimiz, Növrəs müəllim, Məli xanım, bizim dördümüzü də musiqiyə, Azərbaycanın mədəniyyətinə, elə ilk təhsilimiz də Bülbül adına Orta İxtisas Musiqi Məktəbi və Bakı Musiqi Akademiyası konservatoriyanı bitirmişik. Məncə, ixtiyarımız yoxdur, bizdə başqa cür alına bilməz. Hər zaman səviyyəli və düzgün musiqi təbliğ eləmək lazımdır. Nəinki vətəndə, vətəndən qırağda da. Çünki bizim elə bir zəngin musiqimiz var ki, onu bizdə qədər də təmsil eləyiblər, yaşadıblar, tanıdıblar. İndi bizim növbəmiz gəlib çatıb, biz də bacardığımız qədər xarici ölkələrdə Azərbaycan musiqisini təmsil edirik. Siz növrəsliləri dəyişməmişsiniz. Dördümüz necə var? İnsan necə gəlir həyata elə də olmalıdır. İnsan değişirsə o, ya değişdiyidir, ya da değişmədiyidir. Bugün deyirlər mənə ki, qonağın kimdir? Deyirəm Nurlan növrəslidir, növrəsli qardaşlarından biri. Deyir, hansı? Deyirəm, orada bir dənə Nurlanları var. Oyada bilmirəm bəzi onu səhər seyfirə gətirməyi, amma onu xətin ona çox istəyirəm. Ona görə də belə tezdən oyan qoymuşam. Oyan Azərbaycan qoymuşam, bəli. Və ona görə də xətin çox istəyirəm, özü də bunu bilir və ona görə də arada bir mənə deyir ki, oyana bilmirəm, mən də onu məcbur etmirəm. Amma elə bunu deyər deməz, dedi, o qardaşlardan bir seçə bilmirəm onları hansınız, deyirəm, əksinə ola bir-birlərini çox oxşayırlar. Bu ayırmasınlar heç. Özü iki qardaş bir oxşayır, iki qardaş bir oxşayır. Yəni daha çox, amma ki, məsləhət nədir və deyilən nə oldu ki, bu qardaşlar necə mədəni, necə sakitdirlərsə, bunlar elə belə qaldı. Yəni, bugünə qədər səsli, küylü bir hadisələrdə işitməmişik. Deyirəm, yəqin ki, bizdə iş yaraşmaz da. Axı, bizim nəsildəndir, gəlir, mən də onu vurgulayım axı. Sənətimizə uyğun səsli, küylü işlər görmüşük. Sənət uyğun. Məsələn, Heydər Əliyev adına sarayda böyük bir konsertimiz olub dördümüzün. Dörd qardaş birlikdə. Bəli. Orada Azərbaycan musiqisinin fərqli-fərqli janrları səslənib, muğam səslənib.
caz səslənib, estrada səslənib, klassikası səslənib. Hətta mənə deyilər ki, o caz, caz məndimi gələn, dedim ki, caz obrusudur. Azərbaycan şeiriyyatı, qəzəliyyatını, yəni orada Tərlan Növrəsli bildiyiniz kimi Turizm Universitetinin baş müəllimidir, həm də docent elmlər namizədidir, fəlsəfə doktoru. Onun şeirləri var, o şeirlər, yəni o konsertdə çox hər tərəfli bir Azərbaycan mədəniyyəti səhnəyə qoyuldu, belə deyək. Ola bilər. Amma başqa lazımsız qalmaqallarda biz heç vaxt çalışmamışıq və bundan sonra heç ümumiyyətlə istəmərəm ki, adımız adım qalmaqalda sayılır. Bizə Nurla maraqlısı nədir? Siz dörd qardaşı bir yerə yığmaq çox çətin olur. Hələ indiyə qədər mən bunu bacarmamışam. Sağ olsun, nəsib bacardı, nəsib olsa da bir yerə yığdı. Belə gözlənilməz bir hadisə idi, dörd qardaş birlikdə. Maraqlı ki, bu dörd qardaş birlikdə hazırlanıb tədbiri necə verdiniz siz? Məşqlər necə gedirdi? Ümumiyyətlə, bizi dördümüzü çox dəvət eləyirlər verilişlərə. Amma olur da indi hansımızsa vətəndə olmuruq. Çox vaxt qardaşım Şahin vətəndə olmur, xaricdə olur. Yəni, konsertlərlə, festivallarla, konkurslarla. Tərlanın, Arslanın isə ikisi də müəllimdirlər. İş rejimi, qrafikləri. Ona görə də olur ki, vaxt çatmır, dördümüz bir məkanda yığışa bilmirik. Amma yenə də çalışırıq da, yəni dəvət olunanda çalışırıq ki, gedək, o təklifi qəbul eləyək, yerə salmayaq. Onda mən təklifi indidən verim ki, gələn sezona inşallah dördünüzü bir arada. İnşallah, məmnuniyyətlə. Ümid edirəm ki, tapıb yığa bilərəm də sizi bir araya yox. Əlbəttə ki, əlbəttə ki. Həqiqətən istedadlar var, sənətkarlar var, peşəkarlar var. Və ən xoşa gələn məqam odur ki, peşəkarlar öz simasını itirməyəndə. Çünki sənətkarlar bu cür olmalıdır. Biz Zeynəb xanım Xanlarovanı, Polad Bülbüloğlunu, Rəşid Beybutovu necə tanımışıq? Allah rəhmət eləsin. Allah bütün ölən sənətkarlarımıza qəni-qəni Allah rəhmət diləyirəm. Amma sağ olanlara Zeynəb xanım Xanlarova kimi, Polad Bülbüloğlu kimi. Mən efir vasitəsilə. Bəli, Allah can sağlığı versin. Sadalanan Zeynəb xanımın adını çəkdik. Salamı yetirirəm. Doğrudan da çox sadə, çox gözəl bir insandır. Yəni bir epizod məqam danışım. Bir dəfə 2005-ci, 2006-cı illərdə mən bir restoranda çalışıram. Günlərin bir günü Zeynəb xanım gəldi. Mən də ilk oxuduğum restorandır, yəni ondan qabaq başqa restoranlar işləmişəm musiqiçi kimi. Zeynəb xanım məclisdə iştirak elədi. Üstündən bir az keçdi, mənə dəvət edirlər Zeynəb xanımın yanına. Dedilər, səni çağırır, yanında yer eləyib sənə üçün. Gəldim, oturdum, administratoru da çağırdılar, restoran administratorunu. Zeynəb xanım qayıtdı administratora ki, biz sən elə bilirsən ki, mən sizin yeməklərinizə görə gəlirəm bura. Administrator deyandı belə, söz tapmadı. Qayıtdı ki, mən Nurlana görə gəlirəm. Mən o məqamda itirdim özümü. Dedim, bu nə bir şeydir. Yəni, o boyda sənətkardan biz, mən gözümü açandan Zeynəb xanımın bizim evdə plastinkası, şəkili üstündə belə bir plastinkası var idi və o zapislərlə, o səs yazmalarla böyümüşük. Və mənim üçün bu söz qiymətsizdir, mənim üçün bu söz dünyadır. Allah onun canı sağ eləsin. Hər bir zaman onun sənəti yaşanır, qəlbimizdədir, sevə-sevə dinləyirik. Bir daha salamı yetirirəm. Və inşallah yenə də ondan konsert gözləyirik, çünki bilirəm onun konsert məşqləri İdələv sarayında çox gərgin və yoğun keçirdiniz də, özünün də işi çoxdur. Bizim milləti müdafiə edir, millətin sözünü çatdırır, nəinki Azərbaycanda, bütün dünyada. Ona qədər o xanımın əllərindən öpürəm, həqiqətən də çox dəyərli bir xanımdır. Allah ona can sağlığı versin. Sənətkarlarımızı itirməyək. Bizim ulduzlarımızı itirməyik. Həqiqətən də canlı əfsanə olaraq qalsınlar. Allahdan təkcə olaraq bütün dünyasını dəyişmək, sağ olan sənətkarlarımıza can sağlığı diləmək istəyirəm. Və diləmək istəyirəm ki, bizim xalq çox qiymət verən xalqdır, dəyər verən xalqdır. Bax, o cür insanların dəyərini sağlığında bilək. Adi gənclərdən qısmı, çünki məndən sonra gələn nəsil babalarımız çox vaxt bilmirlər. Bax, bu da biz valideynlərin üzərinə düşür ki, onları bu sahədə marifləndirmək, nə qədər danışsaq, nə qədər desək azdır. Bunu bizdən sonra gələn nəsil mənim balalarım o Zeynəb xanımı tanımalıdır, Rəşid Beybutovu tanımalıdır, Tofiq Quliyevi tanımalıdır, Qara Qarayevi tanımalıdır bu insanları. Uzağa gedəcəm, elə Nizamini tanımalıdır, Fizolini tanımalıdır. Məktəblərdə dərslər keçirlər, bəli, bu çox gözəldir. Amma bu biliklər təkcə məktəb səviyyəsində qalmamalıdır. Bunlar yenə də inkişaf etməlidir, çünki bizim gənclik artıq dünyaya çıxır. Okeanın öbür tayına gedir, Azərbaycanı təmsil edir və hər bir şeydən məlumatlı olmalıdır.
Necə ki biz hər bir şeydən məlumatlıyıq və məlumatlı olar olmaz sizə qısa bir hayişəyə çıxaraq, hayişədən kənara çıxaraq məlumat çatdırmaq istəyirəm ki, bizim Yuva Mobilya da sizin dəyərinizi düşünür, sizin cibinizi düşünür və sizə özəl bir kampaniya təklif edir. Belə ki, 2 il ərzində Yuva Mobilya'dan siz faizsiz kredit, banka getmədən rəsmiləşdirmə və eyni zamanda zaminsiz istənilən mebeli əldə edə bilərsiniz. Və eyni zamanda da çox rahatlıqla şəxsiyyət vəsiqənizi götürərək pərdələr də əldə edə bilərsiniz ki, çünki Yuva Mobilya'da gözəl pərdələr var. 6 aydan 12 aya qədər olan pərdələr elə Yuva Mobilya'da 2 il tam faizsiz kreditlə sizə verilir. Yuva Mobilya'da mühtəşəm kampaniya başladı. Yataq dəstri nağdalana, qonaq dəstri hədiyyə. Divan dəstri nağdalana isə televizor və ya kondisioner hədiyyə. Bir otağın pərdəsini alana, ikinci otağın pərdəsi hədiyyə. Üstəlik mağazalarımızda istədiyiniz mebelləri və pərdələri faizsiz, zaminsiz, arayışsız, banka getmədən 24 aya qədər hissəsiz ödəməklə əldə edə bilərsiniz. Bu fürsət hər zaman ələ düşmür. Elə indi zəng vurun. Telefon 055-603-4462. Yuva Mobilya. Həyat Yuva Mobilyadan başlayır. Vaxtımızın böyük hissəsini işdə keçiririk və elə bu səbəbdən də kolleqalarımızla daha çox ünsiyyətdə oluruq, nəinki doğmalarımızla. İstənilən münasibətdə isə münaqişə istisna deyil. Bu isə ən sevimli iş yerini belə katırqaya çevirə bilər. Bəs yeni kollektivdə özümüzü necə aparmalıyıq? Kolleqalarla ünsiyyətdə hansı həddi keçmə məsləhət görülmür? Əgər sizi işdə qiymətləndirmirlərsə, o işdə qalmağa ehtiyac varmı? İş yerində münaqişəyə bəzən ən xırda şeylər səbəb ola bilər. Nəfəsliyin açıq qalması və ya telefonla hündür səslə danışıq. Ancaq bu deyimi unutmayın ki, ən pis sülh xoş mübahisədən daha yaxşıdır. Münaqişəyə çox vaxt zamanında deyilməyən narazılıq səbəb olur. Kolleqanız onun mobil telefon zənginin sizi qıcıqlandırdığını hansı formada deməyə lazımdır ki, xətrinə dəyməsin? İş yoldaşınızdan işə kəskin qoxulu yemək gətirməməsini necə xahiş etmək olar? Bu suallara cavab tapmadığına görə bir çoxları sona qədər susmağa üstünlük verirlər. Nəticədə isə qıcıqlarınız üst-üstə yığılır və o zaman ki, insan narazılığını bildirmək istəyir, bunu özü də fərqinə varmadan çox kəskin formada edir və qarşı tərəfi pis incidir. İlk növbədə anlamağa çalışın ki, sizi nə narahat edir. Əgər qıcıqlanma öz pik nöqtəsinə çatmayıbsa, demək siz ortaq məxrəcə gələ bilərsiniz. Davanın qurbanı və ya davakar olmayın. Qurbanlar da, davakarlar da nadir hallarda nəticə əldə edə bilirlər. Onlar ətrafdakılarda yalnız qıcıq və aqressiya yaradırlar. Öz davranışınızı təhlil etməyə cəhd edin və onu dəyişdirməyə çalışın. Kolleqanız daim nəfəsliyi açıq qoyur, isinmək üçün özünüzə çay süzün və ya qonşu bölmədəki iş yoldaşlarınızla söhbət üçün onların otağına gedin. Fasilə edin. Növbəti dəfə oxşar situasiyada hansı şəkildə davranmağınız üçün özünüzə vaxt verin. Məktub yazın, bəli, elə sizi qıcıqlandıran insana. Bütün narazılığınızı ifadə edin və sonda məktubu məhv edin. Bu, yalnız negativ emosiyalardan qurtulmağa deyil, həm də münaqişənin həlli üsulunu tapmağa kömək edəcək. Daha bir üsul. Bəzən sakitləşmək üçün kifayətdir ki, 15 dəqiqə ərzində sol əlli kağızda dairələr çəkəsiniz. Belə tapşırıq şüuraltı olaraq negativ emosiyalardan qurtulmağa kömək edir. Başqa bir texnika. Qıcıqlanan zaman plastilinin bir parçasını əzmək. Elə təsəvvür edin ki, daxilinizdəki bütün negativi və aqresiyanı ona ötürürsünüz. Sonra isə onu atmaq lazımdır. Təsəvvür edin ki, siz maçı kənardan müşahidə edən şəhçisiz. Münaqişə zamanı sizdə nə çatışmır? Sakitlik, özünüzə xəyali olaraq güllə keçirməz jilet hədiyə edin. O anda hiss edəcəksiniz ki, rəqibin replikaları sizi əvvəlki kimi güclü incitmir. Münaqişə zamanı deyilmiş zarafat rəqibi sarsıtmağa, sizə düşünmək üçün vaxt verməyə və ya ümumiyyətlə davanı soyutmağa qadirdir. Hiss edirsiniz ki, həm söhbətiniz sizdən təcili cavablar tələb edir, təhqirlərlə davanı daha da şişirdir və ümumiyyətlə sizə danışmağa imkan vermir, o zaman sadəcə çıxıb gedin. Deyin ki, sizi hal-hazırda baş verənlərlə bağlı düşünmək lazımdır və söhbəti sabah davam edəcəksiniz. Psixoloq Robert Bakelin belə bir fikri var. Öz üzərinizə nəzarəti itirdiyiniz zaman hər şeyi itirmiş sayılırsınız. Səbrimiz tükənir və biz manipulyatorların istədiyi şəkildə davranmağa başlayırıq və sözsüz ki, uduzuruq. Siz yəqin ki, bunu istəməzsiniz. Odur ki, bütün oyananlara qalibiyyət arzusu ilə Lamiyə Əliyeva. Thank you.
zaman sevmedin, sevmedin, sevmedin məni. Sən qəlbimi görmədin, görmədin, görmədin məni. Dərdimi çəkməyən, məni sevməyən bircəsən, bircəsən oldum. Həsrətin çəkdim, qəlbim düzdüyüm. Təkcəsən, təkcəsən oldum. Ya heç bir kəs bu qədər dözməz sənin nazına, mənim kimi dözməz. Heç bir kəs bu qədər çəkməz sənin nazın, sənin nazın çəkməz inan. Sən qədrimi bilmədin, bilmədin, bilmədin mənim. Sən həsrətim çəkmədin, çəkmədin, çəkmədin mənim. Mənim ağlım alan, aldan çıxaram sən oldun, sən oldun, sən yar. Mənim məndən alan, yollara salam sən oldun, sən oldun, sən yar. Heç bir kəs bu qədər dözməz sənin nazına, mənim kimi dözməz. Heç bir kəs bu qədər çəkməz sənin nazın, sənin nazın çəkməz. Heç bir kəs bu qədər dözməz sənin nazına, mənim kimi dözməz. Heç bir kəs bu qədər çəkməz sənin nazın, sənin nazın çəkməz da deyirəm yox. Əbəs yerə mən bunu çox istəmirəm ki. Bir təhərdən burada deyirəm, gözünün içinə baxandan sonra deyir. Səndən dəniz qoxusu gəlir. Xəzərdəyəm də mən. Xəzərdəyəm də mən. Atın deyir. Xəzərdəyəm mənə. Xəzərdən neçə qoxu gəlməlidir. Gəl oturaqdan onda. Özdə bu yanda deyəmsən küləyimi vurur mənə dərəm. Ay, ay, bax görsən. Təhərdən burada ona da deyirəm ki, dağdan daşdan. Oh, ətrin gəlir mənim üstümə halım. Mahnılar da ki, bir-birindən... Çünki biz haradayıq? Biz Bakının mərkəzindəyik. Biz Bakının Xəzər dənizinə yaxın olan yerindəyik. Biz əlbəttə ki, bulvardayıq və bulvar idarəsindən buradan böyük təşəkkürü bildirmək istəyirəm. Başda Elmir bəy olmaqla bütün əməkdaşlarına ki, bax bizim üçün bugün ilk dəfədir ki,
bütün telekanallar, yəni konsert proqramları çıxmaq şərti ilə, dövlət tədbirlərinin çıxmaq şərti ilə ilk dəfədir ki, Bulvar İdarəsi belə bir tədbirə icazə verdi ki, biz televiziya olaraq gələk və burada veriliş çək. Biz Xəzərdəyik. Bəli, biz Xəzərdəyik. Biz Pirçkanın verilişindəyik. Xəzərə yaxınıq, oyadırıq bütün Azərbaycanı. Bəzə mənə deyirlər ki, niyə hər dəfə deyirsən, oyanın, necə deyirəm ayalıq? Oyan Azərbaycan, deyirəm, mən niyə belə deyirsən? Çünki Azərbaycan adını çox sevirəm, Azərbaycanını çox sevirəm, vətənimi çox sevirəm, millətimi çox sevirəm. Evet. Və hal-hazırda da bütün Azərbaycanı oyatmaq istəyirəm. Biz də fəxr edirik sizin kimi insanlarla. Məncə, bütün insanlar öz torpağından fəxr edəməlidir, öz vətənindən fəxr edəməlidir. Beləcə də mən hər bir Azərbaycanımın övladından sevinirəm, fəxr edirəm ki, sizin kimi gözəl evlatlar var, belə dostlar, qardaşlar. Maşallah, görünəcə böyük heyətimiz var. Bugün hamı çalışır, sağ olsun. Hələ bugün burada kadr arxası məqamlar olacaq. Kimlər nələr etdi çəkiliş ərəfəsində, orada yatanlar kimdir, burada oturanlar kimdir, orada çay içənlər kimdir və əlbəttə ki, kameranın arxasında olub yemək yiyənlər kimdir. Hər bir şey bizim dizin operatorumuz var ki, arxadan çəkir. Bəli, Vüsala bir əziyyət veririk biz ki, çək görək bunlar burada neyinilir və göstər ki, həqiqətən işçi heyəti, deyəkcə bizim bu gördüyümüz deyil. İzləyicilər görür və deyir ki, ekran qarşısında olanlardır. Burada nə var ki? Amma həqiqətən də şəhərin mərkəzində, xüsusilə bulvarda çəkiliş etmək elə də rahat bir iş deyil. Bunun texnikası var, işçiləri var, bura gəlmə var. Quraşlar da biz 2 saat elə ancaq işi quraşdırırdıq, düzdürmü? Hamısı hazırlananız, biz tam hazır məhsulu öz izləyicilərimizə veririk ki, onlar hazır məhsulu görsünlər. Necə ki sən, bir musiqini yazıb ifa edənə qədər, nə qədər vaxt gedir? Amma insanlar görəndə elə bilək ki, nə var burada? Girdi studiya oxudu. Aylar, həftələr aylar gedir. Ürəyəcə oxumaq üçün. 6 aylar, 3 aylar, 5 aylar, baxır da. Ən çox sevdiyim mahnı hansıdır? Özümün ifalarında. Sənə belə əziyyətli gəlir. Sən kimi anısı mənim ilk mahnım, mənim üçün yazılan mahnı oldu. Amma ümumiyyətlə bizim Azərbaycanımızın musiqisi o qədər rəngindir ki, o qədər dərindir ki, biz musiqiçilər adından da deyirəm də, biz bu dəryaya başvurduqca gedirik. Mən 2004-cü ildə müsabiqədə iştirak eləyəndə Azərbaycan musiqisinin tamaşçılar tərəfindən qüdrətin hiss elədim ki, yəni belə mi musiqiyə sevgi olar, belə mi musiqi olar ümumiyyətlə? Müsiflər həyatını yadıma salmaq istəyirəm. O vaxt Nadir Axundov var idi, İlham Axan Quliyeva var idi. Böyük əziyyət çəkdi. Mənim müsabiqədə qalmağım və tezdən qayıtmağım. Siyavuş Kərimi çox soğusunlar. Vahid Əziz, Rauf Babayev, Nisə xanım Qasımova. Yəni, müsiflər heyətin özü də ağır idi ya. Çünki sən sənətkarlar qarşısında çıxış edirdin. Bəli. Və o sənətkarlar qarşısında sevilmək. Amalya Pənahova bizdə. Diqqəti cəlb etmək, elə də birazdan müşkül məsələ deyildir. Sağ olsunlar, çox sağ olsunlar. Və hal-hazırda sən də düzgün vurguladın ki, bir çox indiki ifaçılarımız elə Azərbaycan müsabiqəsindən gəliblər. Orada da Aylı Gecələr, Cahangir Cahangirovun, dahi bəstəkarımız Cahangir Cahangirovun, Aylı Gecələr musiqisi. Yəni mən, valla deyirəm, yatıb yuxumda da belə bir şey görə bilməzdim. Mənə indi də elə yuxu kimi gəlir ki, ola bilərmi belə bir şey? Amma oldu. Amma oldu. Oldu, bəli. İnşallah da ki, oldu, çünki sən hal-hazırda Respublikamızın əməkdar artisti, Nurlan Növrəsli, dövlət də sənə bu adı verdi. Təşəkkür edirəm. Həqiqətən bu adı alandan 2-3 gün sonra sərf etmirəmsə, sən mənim efirmə çıxdın oyan Azərbaycana. Bəli, bəli. Tam təsadüf, yəni belə düşünərsən ki, adı bilib dəvət etdim, yox, tam təsadüf. Hətta sənə bir söz vurğulayım, sənin adı almaq olub, mən orada bildim. Sən efirmə gələn zaman prodüserimiz qayıtdı ki, bilirsən də Nurlan adı alıb, deyirəm, yoxlardan mənim, deyir ki, heç kim bundan qabaq al. Deyirəm, aman Allah, başım o qədər çəkilişlərə qarşılıq ki, heç o insana adını almağın nəsbədə təşəkkür də etməmişəm. Qismət demək efirdə idi. Fürsətdən istifadə edib dövlət başçımız cənab İlham Əliyevə öz təşəkkürünü bildirirəm. Onun xanımı, birinci xanımımız Mehriban xanıma təşəkkürünü bildirirəm ki, belə gözəl ada mənə layiq gördülər və təşəkkürümü bildirirəm. Bu dəqiqə Azərbaycan mədəniyyətinə, Azərbaycanda nəinki mədəniyyətə, ümumiyyətlə, Bakımız belə gözəlləşib, Bakı belə deyildi. İdman sahəsində böyük bir nailiyyətlərimiz var. Təşəkkürümüzü bildirir ki, hamımız üçün, yəni insanlar üçün belə bir şərait yaradılar. Elə adəcə bir dənə bulvarımızı götürək ki, nə gözəl infrastruktur var. Əyləşmişik burada, özəllik, gözəlliyi elə bax burada var, Bakıda var, Azərbaycanda var. Xaricə getmək olar, gedin, gəzin, istirahat edin, pul xərcləyin və yaxud da ki, hansısa bir materialları götürün və gəlin.
Azərbaycan üçün eləyin, dövlətimiz üçün eləyin. Elə bizim dövlətimiz üçün də işləyən, çalışan çok güzel bir premier klas yaşayış məntəqəsi var ki, dəyərli izləyicilərimiz. Sizə tövsiyə edirəm ki, mənimlə bərabər orada qonşu olasınız. Çünki həqiqətən də o yaşayış məntəqəsini çox sevirəm. Deyəcəksiniz niyə? Çünki o yaşayış məntəqəsi də 28 may metrosunun ikinci çıxışının düz üzərində Xəzər mənzərəlidir. Hətta buradan baxsam mütləq onu görəcəm və elə siz də gəlin bərabər qonşu olaq və premier klasda bərabər yaşayaq. Çünki premier klas həqiqətən də premium insanların yaşadığı yeganə yaşayış kompleksidir. Mənzil almaq istəyənlər, diqqətiniz bizdə olsun. Gələcəyinizə yatırım kampaniyasına start verməniz haqqında düşünməyinizə artıq ehtiyac yoxdur. Büdcənizə uyğun təmirli və təmirsiz dəniz mənzərəli mənzillər sizin öhdənizə buraxılıb. Münasib qiymət, misilsiz keyfiyyət, əlverişli mövqədə yerləşən mənzil axtarırsınızsa, doğru ünvandasınız. Siz sadəcə istəyin, premier klas gerçəkləşdirsin. In floral shorts, I as sweet as May, she sang. Sen çekme de prosto danışalım kitap hakkında. Burada haklısın, herhalden baştan bak. Sen birinci... Kitap kurtları! Biz artık buradayız kitap hakkında, sonra müzakere ederiz. Kızgın müzakereler gelir. Niye? Çünkü bugün Samuel Beckett'e müracaat etmiş şey, onun Nobel mükafatı laureatı olan artık bir kitabı var. Sen bilir misin hiç Nobel mükafatına layık görüldüğünü? Yox, mən bu kitabdan öyrəndim. İndi bildim. Niyə? Çünki mən indi onun haqqında oxudum burada. Samuel Beckett sən demə Dublin'da anadan olmuş, mükəmməl təhsil almış, əsərləri ingilis və fransız dillərində yazmışdır. Roman və povestlər Beckett'in yaradıcılığına mühüm yer tutsa da, onu dünya şöhrətinə qazandıran, onu dünya şöhrətinə çatdıran dram əsərləridir. Dramanı sevirsən? Çox sevirəm. Gəlin də bugün tamaşaçılara drama yaşadaq. Addım səslərinin xışıltısı. Mənə elə gəlir ki, biz əməlli başlı gecikirik. Mr. Tyler, mən hətta saata baxmağa belə qorxuram. Gecikirik. Velospedlə gedəndə də bilirdim ki, gecikirəm. İndi isə biz 2 dəfə gecikirik, 3 dəfə gecikirik, 4 dəfə gecikirik. Gələn mən sizi ötüb keçəydim. Siz kimin qarşılamağa gedirsiniz, Mr. Tyler? Harcini. Biz nə vaxtsa bir yerdə başlamışdıq. Bir dəfə mən onun həyatını qurtardım. Mən o həlsəni unutmamışam. Və addım səslərinin xışıltısı. Addımlar dayanır. Gəlin biləcə dayanaq. Qoy bu lənətə gəlmiş toz torbaq özü kimi lənətə gəlmiş gücüm özünün üstünü qorusun. Wow! Gözəl səmadır, Miss Rooney, deyilmi? Bir parıltıya baxın, nə deyirsiz deyin, ancaq belə gözəl havada sağ-salamat olmaq və xəstəxanadan çıxmaq əladır. Sağ-salamat? Yaxşı, deyək ki, yarı sağ-salamat. Öz adınızdan danışın, Mr. Tyler. Çoxdandır ki, mən heç yarı sağ-salamat da deyiləm. Biz burada niyə dayanmışıq? Biz Musanı gözləyirik. Bu dostorbaq yəqin ki, heç vaxt yatmayacaq. Bir də nəyə görə yatsın ki, yenə kimsə keçəcək və bu lənətə gəlmiş toz yenə havaya qalxacaq. Çox pisimizsiz, nə olub sizə? Belə olan halda bizim tərpənməyimiz yaxşı olmaz ki. Amma Mrs. Rooney! Gedin, Mr. Tyler, tərpənin. Öz yolunuzla gedin. Mənə də imkan verin, göyərçinlərin qıqqıltısını dinləyin. Göyərçinlərin qıqqıltısı. Qu-qu-qu-qu. Bəlkə bizə bir söz deyəsiniz? Birdən mənim o kör dinimi görsəz, ona deyin ki, mən onu qarşılamağa çıxmışdım. Ancaq birdən mənə nəsə oldu və ona deyərsiniz ki, sizin bədbəxt arvadınız xahiş etdi ki, sizə çatdırım ki, ona yenə nəsə oldu. Və o çıxıb evə getdi. Birbaşa evə. Amma Mrs. Rooney, amma poçt qatarı hələ gəlib çatmayıb. Yapışın mənim bir əlimdən və biz birlikdə gedək. Onlar da tez çatar. Mr. Bu necə danışıqdır? Məyər siz görmürsünüz ki, bu mənə çox çətindir. Məyər sizin ürəyinizdə bəzbəxtliyə qarşı azacıq da olsa rəhm yoxdur. Minni, mənim minnim. Yox, verin əlinizi. Biz qatardan daha tez çatacaq. Gəlin, gedək buradan.
Və bizim qatar gəldi. Sumbayt Xırdalan qatar gəldi. Biz getməliyik. Bugünlük bu qədər, sağ olun. Kitab oxumağı unutma. Getdik. Nurlan, heç sənin xəbərin var ki, bizim Bakıda elə bir taksi var ki, qiymətləri ekonom, adı da ekonom. Bilirəm, xəbərim var. Xəbərim var, sənin var, əminim ki, dinləyicilərimizin yoxdur. Onda gəl onları məlumatlandırım və qeyd edim ki, Bakı şəhərində ekonom taksi var ki, Ulduz 9111. Qiymətləri ekonom, sürücülərinə isə söz ola bilməz. Bütün Bakını yox, bütün Azərbaycanı 5 parmağı kimi tanıyırlar.
sevmişəm, sevmişəm qəlbimdə əzizləmişəm. Sizləmişəm nazlana, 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 nazlana bizə gələrsən. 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 Ay, təşəkkür edirəm, amma bizim nazımızı çəkə biləcək bir dostumuz da var ki, o da 19-20 yük daşıma xidmətidir. Əgər hər hansı bir yükünüz varsa, o yükü mütləq olaraq 19-20-yə həvalə edin. Həvalə edin ki, yük sizdən, daşınması 19-20-dən. Şəhərin ən ekonom və lüks yük daşıma xidməti 1920 sizin istifadənizdədir. Kiçik və iri həcmli yüklərin daşınması, ev və ofislərin köçürülməsi, hətta yüklərin qablaşdırılması belə həyata keçirilir. Usta xidməti, mebel ustası, santexnik, elektrik, əlavə içi qüvvəsi, inşaat materiallarının daşınması, universal qaldırıcı platforma və ən nəhayət təmizlik xidməti də sizə təklif olunur. Bütün mobil operatorlardan 1920 nömrəsinə zəng edərək məlumat əldə edə bilərsiniz. Yük sizdən, qayğı bizdən. Nurlan, Bakımızın 32 kəndi var. Və deməyəcəm ki, hansı kənd sənə əzizdir, hansı kənd sənə doğmadır. Amma hansı kəndə daha çox vaxt keçirirsən? Bax, buradan da görək. Deyir, yurdun vətənin dalan deyir, namərddir. Mənim atan əslim 19-cu əsr Xurşudbanın, Atavanın dövründə Mirzə Ələsgər növrəsə geri çıxır, onun kötücələri sayılırıq. Atamın ana tərəfi isə Qubalıdır. Atamın babası Qubanın axında olub, Ağa Mirsə Məd, 40 il Qubanın axında olub. Mənim anam isə, mən özüm də Bakıda böyümüşəm, anam isə əslən bilgəlidirlər. Nənəm, atası, anası elə bil ki, Zabratda məskunlaşıblar. Mən də yəni uşaq vaxtlarım Zabrat tərəfdə, Bilgəh tərəfdə, Bakının gözəl Xəzər sahili gözəl məkanlarında keçib, uşaqlığımız orada böyüyüb. Amma sevdiyim, mən valla elə bir kəndin adını deyə bilmərəm ki, orada mənə daha xoşdur. Harada ki, mənim istədiyim insanlar mənlə var, yaxşı mən istəyən, mən istədiyim insanlar mənləndilərsə, o məkan mənim üçün gözəl olur. Ən gözəl yer olur. Yaşamızın. Yox, mən yaşamamışam. Amma uşaqlığın orada keçirdi. Hansı ərazisində? Birincidə, ikincidə? İki, birdə də daim yaşayıb. İndi də yaşayır. İkidə də xalamgil, daimgil yaşayıb. İndi də elə yaşayırlar. Zabrat da mənə çox əzizdir. Çünki mənim uşaqlığım orada keçib. Harcısa deyilmirsən, 18 yaşıma qədər olan dövrümü Zabratda keçirtmişəm. Bütün körpəliyim orada keçir. Elə oradan da bizim ilk topumuzu orada oynamışıq. Bəli, bəli. Qonşuluğumuz oradan çatır. Bəli, ilk qonşuluğumuzu orada öyrənmişik. İlk mehribançılığımızı, çörəyi qonşuya verməyi, duz evdə olmayanda duzu qonşudan istəməyi ilə kənddə öyrənmişik. Mən deyərdim ki, bu dünya üçün bir nümunəvi bir şeydir. Çünki Azərbaycanda yəni qonaqpərvərlik, qonağa hörmət, yəni qapıdan gələn adamı qayıt. Belə şeylər çoxdur əslində, hörmət eləmək çoxdur. Ona görə də bu bütün dünya üçün əslində bir nümunədir. Bilsən, bir dənəyə təəssüflənirəm. İndi hal-hazırda bir çox insanlar göydələnlərdə yaşayır. Navastroyka deyirdi, yeni tikilərdə yaşayır. 9 mərtəbələrdə də o qədər qalmayıb qonşuluq. 5 mərtəbələrdə var idi, o vaxtın 5 mərtəbələri. Orada da qonşuluq, o abu havası qalmışdı. İndi qonşu qapını döyür, heç bəzən qapını açmırıq. Baxırıq gözlükdən, tanış gəlir, gəlmir, çünki tanımırıq. Axı, minir liftə qalxır yuxarı, o mehribançılıq qalmayıb. Amma kəndlərdə o mehribançılıq hələ də var. Çünki insanlar biraz hündür mərtəbəli binalara köçəndən zaman artıq evladlarını da o cür böyüdüblər. Yəni, kənd abu havalı böyütməyiblər. Şəxsən mənə deyəndə kəndçi qızı çox sevinirəm. Çünki kəndçi qızıyam. Nəyə etə? Əksinə kəndçi qızıyam ki, indi kənddən çıxmışam və hal-hazırda gündəmdəyəm.
oxumuşam, ali təhsilliyəm. Bu əlbəttə ki, nəyə gərəkdir? Bu kəndin bizə verdiyi o isti abuhavadan, o isti tənir çörəyindən, onun o gətirdiyi isti suyundan. Oradan irəli gəlir yəqin. Özdəki 32 kəndi dedinizdə, Bakının 32 kəndi var. Hər birinin də fərqli suyu var, havası var, torpağı var. Mərdəkandı, Şüvəlandı, Buzovnadı, Novxanıdı, Bilgədi, fərqi yoxdur. Yəni hamısının özünə məxsus öz havası, öz abu havası var, öz qonaqpərvərliyi var, öz adəti, ənənəsi var da siz məndən yaxşı bilərsiniz. Bizim də bir kəndçimiz var. Əslən deyir Məştağalı olsa da, amma Bakının bütün bir-bir kəndlərini gedir gezir. Adını qoymuşuq Kəndçi Heydər. Bu səfər Kəndçi Heydər hansı kəndə gedib, o kəndin axsaqqalları ilə danışıb, onlardan bizə nə məlumat gətirib bilmirəm. Çünki növbədə elə Kəndçi Heydər özü bizə bu haqda məlumat verəcək. Bu kəndin adı bilavasitə qala ilə əlaqələndirilir. Yerli yaşlı sakinlər buranı mühafizə olunan yer kimi mənalandırır. Digərləri isə buranı məğlub edilməz yer kimi qələmə verirlər. Bəli, bu günləri qala kəndinin qonağıyıq. Qalanın tarixini, adət-ənənəsini sizə çəkib göstərməyə çalışacağıq. Odur ki, bizi izləməyə davam edin. Kəndin qədim tarixi abidələrindən biri onun ərazisindəki qədim qaladır. Bu abidə zaman-zaman aşınmalara məruz qalsa da, aşağı hissələri qorunub saxlanmışdı və üzərində yenidən bərpa işləri aparılmışdı. 17-ci əsrdə isə qala yenidən restorasiya edilmişdi. Qalanın içində yeraltı yollar, iri otaqlar mövcuddur. Təhlükə vaxtı 1000-1500-ə yaxın adam bu qalada mühafizə oluna bilib. Bəzi alimlərimiz müdafiə xarakterli deyirlər, bəzi alimlərimiz müşahidə xarakterli qəsr olduğunu deyirlər. Amma ən məşhur fərziyələrdən biri buranın müşahidə xarakterli olmasıdır. Çünki bu qəsr belə deyək, bu qəsəbənin, bu qala kəndinin ən qədim və ən hündür hissəsində qurulub. Gördüyünüz yer yeraltı keçidlərdən biridir. Qəsrlər arasında əlaqə buradan da istifadə olunub. Bu da yeraltı keçiddir, buradan da yollar var. 14-15-ci əsrlərdə istehkam kimi əskərlərin gecələdiyi, sığındığı yer kimi fəaliyyət göstərib. Buna da səbəb həmin istehkamda yeraltı otaqların olmasıdır. Amma 17-ci əsrdən sonra bura məscid kimi fəaliyyət göstərib. Qala kəndinin ən qədim məscidi buradır. Məscid olduğunu da hardan bilirik? Çünki məscid kimi istifadə olunandan sonra burada mehrablar yaradılıb, yəni qibləni göstərən, Məkkəni göstərən mehrablar var. 2 ədəd mehrab var. Bu mehrablar sayəsində və günbəz sayəsində bilirik ki, bura məscid kimi fəaliyyət göstərib. Hal-hazırda biz gəlmişik şərti olaraq tazir evi adlandırılan bir evin içinə. Seçilən imkanlı şəxslərdən birinin evidir. Şərti olaraq belə adlandırmışıq. Yəni gələn turistlər şərti olaraq belə onlara məlumat verilir. Amma varlı bir, imkanlı bir insanın evidir. Ev özü tikilib 1810-cu ildə. İkinci mərtəbəsi isə əsrin sonlarında tikilib istifadəyə verilib. Qonaq və yataq otağından ibarətdir. Üst hissədə isə ləmə deyilən rəflər var ki, burada evin bəzəkli qab-qacağı yığılır. Evin müdafiə olunması üçün isə istifadə edilən xəncər və silah da öz yerindədir. Qalanın 5000 illik tarixini sübut edən bax bu rəsmlərdir. Burada olan bütün qaya üstü rəsmlər, bəziləri qaladan, bəziləri Türkan kəndindən, Dübəndidən, digər baş kəndlərdən tapılıb bura gətirilib. Bax yanında durduğumuz isə bu daş qayası isə Türkan qəsəbəsində tapılıb, arxeoloji qazıntılar nəticəsində gətirilib bura və bizə verilən məlumata görə bu qayanın üzərində günəş simvolu çəkilmişdi. Qum hamamı uzun müddət torpaq altında qalsa da bərpa edilib. 12-ci, 14-cü əsrlər memarlıq quruluşuna malik olan bu hamamda istirahət otaqları da olub. İstiliyin saxlanması üçün hamam yer səthindən 2 metr aşağıda yerləşib. Divarların içi və döşəmənin altı isə saxsı borular vasitəsilə keçən isti su hamamı qızdırıb. 8 otaqdan ibarət olan hamamda xüsusi taxçalar da quraşdırılıb. Burada təkcə yuyunmaq üçün yox, dincəlmək üçün də istifadə edilibmiş. Hətta müxtəlif görüşlər də keçirilib, ticarət məsələləri araşdırılıb. Otaqların biri isə namaz qılmaq üçün istifadə edilmişdi. Qalada bir qapını döydü, o da Ağaverdi müəllimin qapısıdır. Döydüyü gəldi onun qapısına, sağ olsun o da bizi qarşıladı. 3-4 dənə əgər bağ adı çəkəndə Xaşaxuna da gəlir onun yanında bağları. Özəlliyi nədir bunun? Bu Xaşaxunun bağının mən yaxşı vaxtını görmüşəm. Mən indi bu cavan uşaqlar üçün danışanda mənə inanmırlar. Hələ bilirlər ki, mən görürsən nə isə danışıram. Mən burada dağlar görmüşəm, dağ. Torpaq şirə dağı.
bildin? Sonra mən görmüşəm, məsəl üçün, anamla bir kəm bağa gedirdi, birini qoyuram, birini danışıram, əlim yoxdur, yekunlaşar sonra. Gedəndə məni anam saldı, çarşafın altında qucaqladı məni. Aqasa bir dən bax bu yoğunluğunda bələnçi, gecə var deyirlər, o torpağı bələnçi gillidirdi, gillidirdi, bir 30 metrə yuxarı qalxacaqdı. O vaxt küləklər çox olurdu, indi külək yox. Qala kəndini digər kəndlərdən fərqləndirən nə ola bilər? Mən deyim də, nədir? İki dənə Azərbaycanda, Abşeron rayonunda iki dənə böyük kənd olub. Biri Qala kəndi, biri də Məştağa kəndi. Məştağa kəndi özü böyük olub, ancaq Qala kəndinin sahası böyük olub. Tutmuş burdan Hövsanəcən bizim yerimizdir. Türkanın laf qırağınəcən qalalının yeridir. Zireyəcən qalalının, bütün bunlar hamısı qalalının yerləri olub. Bunlar əkin-tikinlə məşğul olublar. Buğda, yaxşı arpa buğdalarımız olub burada. Quyularımız da vardı. Sonra un çəkir də digirman da olub, əllə digirman olub burada çəkiblər, bunu ilə dolanıblar. Kəndlə şəhərin fərqini tutursan? Kənddə insanlar daha mehriban olur, uşaqlar bir-birinə daha mehriban olur, zarafatçıl olur. Daha çox bir-birinə istiqanlı olurlar. Şəhərdə isə elə deyil, şəhərdə məsələn bir-birinə hər kəsənin öz kruqu olur demək olar da. Məsələn, o başqa yerin uşağıdır, bu başqa yerin uşağıdır. Yəni, bir məhli uşaqlarına özlərinə toplaşırlar da. Amma kənddə elə deyil, çünki Bakıda 32 kənd yerləşir bildiyimiz kimi. Biz şəhərdə bir kəndin uşağını görəndə sevinirik ki, bu kənd uşağıdır, bizim uşağımız kimi davranırıq. Fərqi yoxdur hansı kənddən olur olsun. Qala kəndi bizim çəkib göstərdiklərimizdən bitmir. Amma bacardığımız bu idi, sizə göstərdik. Bütün oyananlar üçün kəndçi Heydər Vüsal Həşimov. Ailəmizin ən dəyərli evlərindən biri, məkanlarından da biri Yuva Mobilyadır. Yuva Mobilya sizə nə verəcək? Sizə 24 aya, 2 il müddətinə faizsiz kredit, banka getmədən rəsmiləşdirmə, zaminsiz yerindəcə istədiyiniz mebeli yalnız və yalnız şəxsiyyət vəsiqəsi ilə əldə etmə imkanı verəcək. Qiymətləri isə söz ola bilməz. Su qiymətinə olan mebellər yalnız və yalnız Yuva Mobilyada. Yuva Mobilyada siz eyni zamanda istəsəz pərdə də əldə edə bilərsiniz ki, bu pərdələri pəncərələrinizə, güzgülərinizə vuran zaman siz əlbəttə ki, oradan günəşin işığını, ayın isə sərinliyini duya bilərsiniz. Bax, elə həmin o pərdələr də 6 aydan 12 aya qədər faizsiz kredit imkanı ilə sizə Yuva Mobilyadan verilir. Yuva Mobilyada möhtəşəm kampaniya başladı. Yataq dəstiri nağdalana, qonaq dəsti hədiyyə. Divan dəstiri nağdalana isə televizor və ya kondisioner hədiyyə. Bir otağın pərdəsini alana, ikinci otağın pərdəsi hədiyyə. Üstəlik mağazalarımızda istədiyiniz mebelləri və pərdələri faizsiz, zaminsiz, arayışsız, banka getmədən 24 aya qədər hissəsiz ödəməklə əldə edə bilərsiniz. Bu fürsət hər zaman ələ düşmür. Elə indi zəng vurun. Telefon 055-603-4462. Yuvan Mobilya. Həyat Yuvan Mobilyadan başlayır. Tanış olun, bu Rauf Məmmədlidir, onun 15 yaşı var. Eynək taxmağının səbəbi isə nə genetik amilə bağlıdır, nə də zədə alıb, nə də hansısa patologiyanın qurbanıdır. Sadəcə, bizim yeni yetmə, uşaqlıqdan ən sevimli əyləncə yeri bax bu internet klublar olur. Nəticəsi isə özünü gizlətməyir. Kompüter oyunlarına oynamağa əsasən 4 yaşımdan başlamışam. Çalışdığım qədər dərsdən sonra oynayıram ki, dərslərimə ziyan olmasın. Valideynlərim əslində qoymur, çünki gözümə görə ziyan edir. Əsasən döyüş, maşın, belə bir oyunlar oynayıram. Counter Strike, Point Blank, GTA. Tanış olun, bu da məşhur GTA oyunudur. Qəhrəman həbsxanadan çıxaraq özünə avtomat alır. Küçədə ağına bozuna baxmadan təqayüdçi, gənc, uşaq kim gözünə göründü gülləliyir, təpikləyir və bununla pul qazanır. Özü də fikir verin. Nə qədər çox təpik vurulsa, atəş açılsa, o qədər də artıq qan çıxır və onunla pula çevrilir. Beləcə bir günə oyun qəhrəmanı özünə lüks maşınlar alır, sevgili qazanır, bahalı villaları ard-arda düzür. Əşi uşaqdır da, vaxtını keçirir, deyə övladımıza oyun üçün rahat şərait yaratdığımız zaman bu dəhşətli oyunun mənasını heç bilirdiniz? Ən azından valideyn bilməlidir ki, uşaq hansı oyunları oynayır. Belə deyək, o yaş qrupu üçün uşaqlar oyun oynamamalıdırlar, ancaq biz görürük ki, bizdə misal üçün uşaqlar oyunu oynayırlar və nəticədə zaman keçdikcə uşaqların psixologiyasında
bir müddətdən sonra patologiyalar yaranmasına şahid oluruq. Bura daxildir fobiyaların yaranması, obsesiyaların yaranması, müəyyən nevroloji problemləri ortaya çıxması, depressiya da olur və bəzən görürük ki, uşaq intiharlarının da belə deyək, baş verməsinə rəvac verən məqamlardan biridir. Bəli, çünki 21-ci əsrin insanlarının diqqətini artıq zərərsiz görünən Tetris deyil, təhlükəli, fiziki və mənəvi şiddət olan aqressiv oyunlar cəlb edir. Onlar davamlı kimisə vurur, döyür, güllələyir, təqibdən qaçırlar. Şuuraltı məkirli insan obrazı yaradılaraq istədiyi hər şeyi əldə etməsinin mümkünlüyünü, üstəlik onun qəhrəman kimi qələmə verilməsi uşağın, gəncin davranışını bəzən tam dəyişir. O hansısa konfliktə reaksiya verərək məhz həmin qəhrəmanın rəftar modelini tətbiq etməyə başlayır. Oyun qəhrəmanı problemi dava ilə çözübsə, o da elə-elə edəcək. Əsl faciə isə bundan sonra başlayır. Uzağa getməyə. Hazırda çox dəbdə olan sürətli maşın yarışı oyunlarını yadımıza salaq. Sonra isə küçələrimizdə yaşanan əsl yol terrorunu, qəzaların sayını, günü-gündən artma səbəblərini gəlin bir yerdə düşünün. Sizcə bu səbəblərdən biri ilə oyun modeli, qalib gəlmək, ünvana birinci çatmaq alt şuurun formalaşması deyilmi? Özü də, gamerlərin yalnız uşaqlar olduğunu, nə zamansa islah ediləcəklərini düşünməyin. Dərslərdən sonra boş vaxtlarda oynayıram, dostlarla baş açılır. Elə hər gün dərs oxumaq da olmur, boş olanda dincəlmək üçün oynayıram. Əvvəm o qədər oynayır, həvəsə düşür, dərslər yaddan çıxır. Kompüter oyunları nəinki balacaları, hətta orta yaşlı və gənc nəsli də özünə cəlb edir. İngilis alimləri internet asıllığı pozğunluğu olan gənclərin beynini tədqiq ediblər. Məlum olub ki, onlarda emosiya, diqqətli olma və qərar qəbul etmə prosesinə cavabdeh olan sinir ucları zədələnir. Belə dəyişikliklər isə adətən içki düşkünlərində və narkomanlarda müşahidə olunur. Deməli, bu prosesdə əsas yük mərkəzi sinir sisteminin üzərinə düşür. İnsan oyun zamanı o qədər lüzumsuz informasiya qəbul edir ki, bu da mütləq yaddaş pozuntusuna səbəb olur. Kompüter qarşısında saatlarla hərəkətsiz oturmaq nəticəsində istifadəçinin beynində karbon qazının miqdarı artır. Bu isə qidalanma pozuntusuna və iştahsızlığa səbəb olur. Heyf ki, bir çox analar bunu dərk etmir. Uşaqlar arasında valideynlər yadda yeməyi də belə mən planşetlə ona yedizdirirəm, olmasa yeməkdən belə imtina edir. Asıllıq halına keçməmək, ümumiyyətlə asıllıq yaradan hər bir şey insana ziyandır. Və məşhur bir deyim var. Deyir, bir insan, nəyi ki insan çox istəyər, o da insanın axırına çıxacaq. Bəs mənəviyyət və sağlam şuurumuzun axırına çıxmağı hədəfləyən bu oyunlar necə yayılır? Diqqət edin, virtual oyunlar ölkəyə əsasən qeyri-legal formada gətirilir. Fərdi istifadəçilər bu oyunları ya internetdən köçürür, ya da disk şəklində alırlar. Fikirləşirsiniz ki, bu sadəcə gəlir məqsədi ilə edilir, yanılırsınız. Bu məqsəd yönlü şəkildə həyatımıza yer edilən, mənəviyyatımızı darmadağın edən, övladlarımızın qanına işləyərək onları duyğusuz zombiyə çevirən viruslardır. Müalicəsini isə təəssüf ki, biz hələ də tapmamışıq. Çindən fərqli olan, bu ölkədə hökumət internet asıllığından əziyyət çəkən gənclərin daha da artmaması üçün xüsusi tədris düşərgələri açıb. Burada gənc çinlilər hərbi üsullar tətbiq etməklə müalicə edilir. Özü də məşğələlər sabiq hərbiçilər tərəfindən keçirilir. Çində belə düşərgələrin sayı artıq 250-dən çoxdur. Bəs bizdə necə? Həyəcan təbili çalmağın zamanı sizcə artıq yetişməyib mi? Maraqlı təklifdir. Əgər nəzərə alsaq ki, bizdə də qeyri-rəsmi statistikaya görə ölkə əhalisinin 41%-i internet istifadəçisidir və bu göstərici ilbəil artır, bəlkə də sırf internet asıllığını müalicə edən mərkəzin açılması yaxşı olardı. Bütün oynanlar üçün İsmail Quliyev. Ночной покой, ты уже не та,
ты уходишь в вечность, исчезаешь телом и душой. Не проливай слезу напрасно, не сожалей, уходя. Со мной горела в адском пламени лихих страстей. Ты так далека, как звезда на небе, никогда не будешь ты моей. Не проливай слезу напрасно, не сожалей, уходя. Gülü də verdin ki, artıq ayrılıq vaxtıdır həm. Gözəl sözləri var da mahnında. Tolkaya həmişə mən səninlə qalacağım, həmişə mən sənin yanında olacağım. Belə sözlər. Həqiqətən, amma ayrılıqdan gedir də söhbət. Söhbət ayrılıqdan gedir. Getsə də belə insanlar həmişə qəlbinə yaxın olan insanlar yanında olmalıdır. Və burdan həqiqətən də arzu edir ki, özünüzün qəlbinizə yaxın olan insanlarla bərabər olun. Elə bu məqamda da bir dəyərli dostumuz var, onun haqqında danışaraq deyəcəm ki, premier klasdan alınan mənzillərlə özünüzə qəlbinizə yaxın olan insan ilə bərabər qonşu olmaq imkanı da əldə etmiş olursunuz. Çünki premier klas həqiqətən də premium insanlara yaraşan bir yaşayış məntəqəsidir. Deyəcəksiniz, nə oradan əldə edim, niyə orada yaşayayım? O zaman deyəcəm ki, elə 28 may metrosunun ikinci çıxışının üzərində tikilən gözəl bir yaşayış məntəqəsindən üzü Xəzər dənizinə baxan mənzərə istəmirsiniz, istəyirsiniz. O zaman elə indi durmadan evlərinizi premier klasdan sifariş edin. Mənzil almaq istəyənlər, diqqətiniz bizdə olsun.
Gələcəyinizə yatırım kampaniyasına start verməniz haqqında düşünməyinizə artıq ehtiyac yoxdur. Büdcənizə uyğun təmirli və təmirsiz dəniz mənzərəli mənzillər sizin öhdənizə buraxılıb. Münasib qiymət, misilsiz keyfiyyət, əlverişli mövqədə yerləşən mənzil axtarırsınızsa, doğru ünvandasınız. Siz sadəcə istəyin, premier klas gerçəkləşdirsin. Nurlan, təşəkkür edirəm. Təşəkkür edirəm ki, bax, bu səhər sən mənimlə bərabər idin. Mən sizə təşəkkür, biz sizə təşəkkür edirik. Çox sağ olun, var olun. Həmişə gözəl məkanlardan səsiniz gəlsin. Həmişə maraqlı verilişlərlə tamaşaçıları sevindirəsiniz. Necə ki, bu gözəl verilişiniz də çox maraqlıdır, hər zaman izlənilir. Bütün Xəzər telekanalının əməkdaşlarına, dostlara hamıya təşəkkürümü bildirirəm. Çox sağ olsunlar, var olun. Bir dənə söz deyəcəm. Hal-hazırda sənin yerində olmaq istəyən bir çox sənətçi dostlarımız var. Amma hər dəfə bunu efirdən deyirəm və xahiş edərək də deyirəm ki, əgər sizi dəvət etməmişəmsə, demək o demək deyil sizi bu verişə layiq görmürəm. Yox, əstəğfurullah. Sadəcə olaraq həftə 2 dəfə yayımlanırıq və yayımlanan zaman da qonaqlarımızı zərgər gözü ilə seçirik. Təşəkkürlər. Yəni, həqiqətən də bizim verilişə yaraşan, verilişə sənətkar dəvət etmək istəyirik, peşəkar dəvət etmək istəyirik. Dostlarımız bizdə inciməsin, müğənnilərimiz çoxdur. Amma yenə də onları, verilişlərimiz də çoxdur. Xəzər ailəmizdə o qədər veriliş var ki, niyə məhz bizə gəlmək, niyə məhz olan Azərbaycanda çıxmaq? İcazə verin ki, həftə içi 2 dəfə efirə çıxırıq, o 2 dəfə də çıxa biləcək 2 sənətçini özümüz seçək. Dəyərləndirək, dəvət edək ki, bizi izləyən izləyicilərimiz də bizi məhz buna görə seçir. Bizi kütlə izləməsin, istəmirik kütləni. Bizi sevən auditoriya izləsin. Balaca da olsa bizə bu kifayətdir. Azərbaycan da olsa bizə bu kifayətdir. Çünki Azərbaycan balaca bir dövlətik biz. 9 milyondan bir az çox əhalimiz var. Amma qəlbimiz elə bir böyüdür ki, ora bütün dünyada sığar. Ona görə də bax elə belə, qəlbi isti qalın. Azərbaycan elə buna görə seçilir. Xaricdə gedən əcnəbi görən zaman nə deyirik? Sual soruşacaqsan, ya göstərəcək, ya soyuqca yanına ötüb keçəcək. Ki, işə gedirəm, vaxtım, yəni, vaxt sıxıqlığıdır, mən sənə yəni, əlavə sual cavab verə bilmərəm. Amma bizim millətdən soruş ki, yolu necə gedim, inan əlində olsa maşını otuzdurub səni aparacaq ki, tək ki səni ora düşürsün. Bəli, bəli. Bu bizdə var da, bu istiqanlılıq bizdə var da, elə deyilmi? Bəli, doğrudan da elədir. Biz istiqanlı millətik. Əlbəttə ki, əlbəttə ki. Ona görə də öz millətimizin, öz vətənimizin, öz vətəndaşlarımızın qədrini bilin, sevin, sevilin. Biz də Oyan Azərbaycan olaraq Şənbə Bazar səhərləri sizin üçün çalışırıq, dəyərli izləyicilərimiz. Və buradan mənimlə bərabər çalışan bütün Oyan Azərbaycan komandasına dərin təşəkkürümü bildirmək istəyirəm. Xəzər ailəmizə təşəkkür etmək istəyirəm. Əlbəttə ki, Bakı bulvarına, bulvar idarəsinə dərin təşəkkür edirəm ki, bu şansı bizə yaratdı ki, bugün Oyan Azərbaycan olaraq Xəzərimizdən sizi salamladıq. Saçım və vizajım üzərində bu günləri Magura Beauty çalışdı. Saç ustam Nərgizə, vizajıma isə görə Nəzrinə dərin təşəkkür edirəm. Geyinmə gəlincə Las Vegas mağazasına böyük təşəkkür düşür. Buradan da sizi salamlamaq istəyirəm. Və əlbəttə ki, burada bizim üçün gözəl akustikanı yaradan, gözəl abu havanı yaradan, səsli, küylüdür olmamızla bahəm gözəllik gətirən Nuraza Collection-a təşəkkür etmək istəyirəm. Deyirəm ki, yenə də dənizdə, Xəzərdə, bulvarda bizim üçün bu abu havanı yaratdı. Bütün dostlara təşəkkür edirəm. Bugünlük sizlə sağollaşıram və unutmuruq ki, həftə içi, şənbə və bazar günü Oyan Azərbaycan sizə 8-dən 11-ə qədər Oyan Azərbaycan deyəcək. Sonda isə sözü Respublikan Əməkdar Artisti Nurlan Növrəsliyə verəcəm. Mən ümumiyyətlə istəyərdim sonda bu verilişin, yəni sonda Aygün Səmədzadənin, sevimli bəstəkarımızın gözəl Azərbaycanımıza aid gözəl bir mahnısı var. Ümumiyyətlə istəyərdim Azərbaycanı oxuyayım sizlər üçün. Buyur. Azərbaycan gözlərimin qarası Azərbaycan həyatımın mənası Nə deyim ki, layiq olsun vəsfinə Ey vətənim, anaların anası
Azərbaycan anaların anası. Bir ağaçsan mən də sənə bulağam, bir budaqsan sənə yarpağam, bir nəğməsən mən də hər an hər zaman. O nəğməyə möhtac dodağa. Azərbaycan gözlərimin qarası, Azərbaycan həyatımın mənası. Nə deyim ki, layiq olsun vəsfinə, ey vətənim anaların anası. Azərbaycan anaların anası. Bir ağaçsan mən də sənə budağa, bir budaqsan sənə yarpağam, bir nəğməsən mən də hər an hər zaman. O nəğməyə möhtac dodağam. Torpağını geynərəm əynimə, kür arazı axıdaram könlümə. Xəzərimi məlhəm edib gələrəm, gələrəm, ey vətənim deyər olsa könlünə. Torpağını geynərəm əynimə, kür arazı axıdaram könlümə. Xəzərimi məlhəm edib gələrəm, gələrəm, ey vətənim deyən olsa könlünə. Səsin azadlığın sədası, İgidlərin sönməzliyin nidası. Azərbaycan qalibiyyət dünyası, İgidlərin sarsılmayan qalası. Azərbaycan anaların anası. Bir ağaçsan mən də sənə budağam, bir budaqsan sənə yarpağam, bir nəğməsən mən də hər an hər zaman. O nəğməyə möhtac dodağam. Torpağını geynərəm əynimə, kür arazı axıdaram könlümə. Xəzərimi məlhəm edib gələrəm, gələrəm, ey vətənim deyən olsa könlünə. Torpağını geynərəm əynimə, kür arazı axıdaram.
vətənim deyən olsa könlünə, ey vətənim deyən olsa könlünə, ey vətənim deyən olsa könlünə. Azərbaycan.